36-cı fəsil. Gecə tufan oldu və oyanarkən mən yağışın pəncərələrin şüşələrinə necə vurduğunu eşitdim. Açıq pəncərəyə su axırdı. Kim isə qapını döyürdü. Ketrini oyatmamaq üçün lap sakitcə qapıya yanaşdım və qapını açdım. Gələn barmen idi. Əynində palto var idi və yaş şlyapasını əlində tutmuşdu. Tenente, mənim sizə sözüm var. Nə olub ki? Çox ciddi işdir. Mən geri baxdım. Otaq qaranlıq idi. Pəncərənin altında döşəməyə su yığılmışdı. Gəlin içəri dedim. Mən onun əlindən tutub onu vanna otağına apardım. Qapını bağladım və işığı yandırdım. Mən vannanın kənarında oturdum. Nə olub Emilio? Başınıza bir fəlakət mi gəlib? Yox, mənim yox. Sizin tenente. Doğrudan? Səhər sizi həbs etməyə gələcəklər. Doğrudan? Gəldim ki, sizə deyim. Mən şəhərdə idim və bu söhbəti kafedə eşitdim. Başa düşürəm. O yaş paltoda əlində yaş şlyapa qarşımda dayanıb susurdu. Məni nədən ötürü həbs etmək istəyirlər? Nəysə müharibə ilə əlaqədardır. Bilmirsiniz ki, nədir? Xeyr, ancaq onu bilirəm ki, əvvəllər sizi burada zabit kimi görüblər, indi isə mülki paltarda gəlmisiniz. Ordunun geri çəkilməsindən sonra onlar hamını həbs etməyə hazırdırlar. Mən bir dəqiqəlik düşüncəyə daldım. Onlar saat neçədə gəlmək istəyirdilər? Səhər, saatını bilmirəm. Siz nə məsləhət görürsünüz? O şlyapasını əlüzyanın çanağına qoydu. Şlyapa lap yaş idi. Suyu durmadan döşəməyə tökülürdü. Əgər siz bir işdə təqsirkar deyilsinizsə, onda ehtiyat etmək lazım deyil. Fəqət həbsə düşmək heç vaxt yaxşı deyil, xüsusən indi. Mən həbsə düşmək istəmirəm. Onda İsveçrəyə gedin. Necə? Mənim qayığımda. Göldə fırtına var, dedim. Fırtına keçdi, dalğa hələ var, ancaq siz öhdəsindən gələrsiniz. Nə vaxt gedək? Bu saat. Onlar səhər tezdən gələ bilərlər. Bəs bizim şeylər? Onları yığın. Qoyun sizin xanım geyinsin, mən şeylərə əncam çəkərəm. Siz harda olacaqsınız? Mən burada gözlərəm, istəmirəm ki, məni dəhlizdə görsünlər. Mən qapını açdım, çıxıb ardımca örtdüm və yataq otağına girdim. Ketrin yatmırdı. Nə olub orada əzizim? Heç bir şey, Kate, dedim. İndi geyinib qayıqda İsveçrəyə getmək istəyirsənmi? Sən özün istərsən? Yox, dedim. Mən yenə yatağıma girmək istəyirəm. Nə olub? Barmen deyir ki, səhər məni həbs etməyə gələcəklər. Barmenin ağlı başındadır? Bəli. Onda əzizim, tez ol geyin və bu saat gedirik. O yatağın qırağında oturdu. Hələ yuxulu idi. Vanna otağındakı barmendir? Bəli. Onda mən əl üzümü yumayacağam. Əzizim, xahiş edirəm, üzünü çevir. Bir dəqiqəyə geyinim. Gecə köynəyini çıxaranda mən onun ağ kürəyini gördüm və sonra çevrildim, çünki o belə xahiş etmişdi. O artıq hamiləlikdən kökəlməyə başlamışdı və istəmirdi ki, mən onu görüm. Mən bayırda yağışın səsini eşidə-eşidə geyinirdim. Yığmağa demək olar ki, heç bir şeyim yox idi. Get, əgər sənə lazımsa, çamadanımda hələ yer çoxdur. Mən elə hamısını yığmışam, dedi. Əzizim, mən çox ağılsızam, amma de görüm, barmen vanna otağında niyə oturur? O mənim köhnə dostumdur, dedim. Bir dəfə az qala ona çubuq tütünü göndərəcəkdim. Mən açıq pəncərəyə baxdım, ora qaranlıq idi. Göl görünmürdü, hər tərəf zülmət və yağış idi, lakin külək yatmışdı. Mən hazıram əzizim, Ketrin dedi. Yaxşı, mən vanna otağının qapısına yanaşdım. Budur, çamadanlar. Emilio, dedim. Barmen çamadanların ikisini də götürdü. Ketrin, siz çox lütufkarsınız, bizə kömək edirsiniz, dedi. Boş şeydir, barmen cavab verdi. Sizə kömək etdiyim üçün çox şadam, amma bununla özümə iş açmaq istəmirəm. Qulaq asın, o mənə dedi. Mən şeylərlə dal pləkanından düşüb birbaş qayığın yanına gedəcəyəm. Siz sakitcə gedin. Güya gəzməyə çıxırsınız. Ketrin, gəzmək üçün gözəl gecədir, dedi. Söz yox ki, pis gecədir. Yaxşı ki, mənim çətirim var, Ketrin dilləndi. Biz koridordan və qalın xalça döşənmiş geniş pləkandan keçdik. Qapıcı aşağıda qapının ağzındakı balaca stolun arxasında oturmuşdu. O bizi görəndə çox təəccübləndi. Sir, siz çıxmaqmı istəyirsiniz? Soruşdu. Bəli, dedim. Biz fırtınada gölə baxmaq istəyirik. Sir, sizin çətiriniz yoxdur? Yox, dedim. Mənim paltom su keçirməyəndir. O şübhə ilə mənə baxdı. Mən sizə çətir verərəm, sir, dedi. O çıxdı və əlində çətir qayıtdı. Biraz böyükdür, sir, dedi. Mən ona 10 lira verdim. O, siz çox lütufkarsınız, sir. Çox təşəkkür edirəm, dedi.
O bizim üçün qapını açdı və biz yağışın altına düşdük. O Ketrinə baxıb gülümsündü və Ketrin də ona baxıb gülümsündü. Tufan vaxtı bayırda çox qalmayın, dedi. Ser və Lady, siz islanarsınız. O ancaq kiçik qapıcı idi. Onun ingiliscə danışığında hələ hərflik var idi. Biz tezliklə qayıdacağıq, dedim. Biz böyük çətinin altında cığır ilə getdik və sonra su içində olan qaranlıq bağ ilə şosaya çıxdıq. Şosedən keçib kollar əkilmiş sahil xiyabanına girdik. İndi külək sahildən əsirdi. Bu rütubətli, soyuq noyabr küləyi idi. Mən bilirdim ki, dağlarda qar yağır. Biz sahil ilə oyuqlara qoyulub bağlanmış qayıqların yanından keçərək barmenin qayığının olduğu yerə getdik. Su daşdan da qara idi. Barmen ağacların arxasından çıxdı. Çamadanlar qayıqdadır, dedi. Mən sizə qayığın pulunu vermək istəyirəm, dedim. Nə qədər pulunuz var? O qədər də çox deyil. Pulu mənə sonra göndərərsiniz, bu cür daha yaxşıdır. Nə qədər? Nə qədər istəsəniz. Deyin görək nə qədər. Əgər sağ-salamat gedib çıxsaz, mənə 500 frank göndərərsiniz. Əgər gedib çıxsaz, bu sizi o qədər də çətinliyə salmaz. Yaxşı, sendviçlər buradadır. O kağız bükürüsünü mənə uzatdı. Barda nə vardısa odur. Burada isə bir butulka konyak və bir butulka şərabdır. Mən hamısını öz çamadanıma qoydum. İcazənizlə bunların pulunu verim. Yaxşı, 50 lira verin. Mən pulunu verdim. Konyak yaxşıdır, dedi. Bunu cəsarətlə öz leydinizə verə bilərsiniz. Qoy o qayığa əyləşsin. O daş divarın yanında gah qalxan, gah da enən qayığı tutdu və mən Ketrinə aşağı düşməkdə kömək etdim. O qayığın dal tərəfində oturdu və plaşına büründü. Hara gedəcəyinizi bilirsiniz? Həmişə şimala. Bəs necə gedəcəksiniz? Luinoya, Conneroya, Cannobioya, Transanova. Ancaq Brissagova çatanda siz İsveçrədə olacaqsınız. Siz Monte Tamara'nın yanından ötüb keçməlisiniz. İndi saat neçədir? Ketrin soruşdu. Hələ ancaq 11-dir, dedim. Əgər siz durmadan avar çəksəniz, səhər saat 7-də mənzilə yetişəcəksiniz. Bu qədər uzaqdır. 35 kilometr. Yolumuza azmayaydıq. Belə yağışda kompas lazımdır. Yox. İzola Bella istiqamət alın, sonra İzola Medreni ötüb keçəndən sonra küləyin səmti ilə gedin. Külək sizi Palantsaya gətirib çıxaracaq. Siz işıqları görəcəksiniz, sonra sahil boyunca gedin. Külək dəyişə bilər. Yox, barmen dedi, bu külək 3 gün əsəcək. Bu külək birbaş Mattaronedən əsir. Baxın, suyu boşaltmaq üçün qab var. İcazənizlə qayıq üçün indi sizə heç olmasa biraz pul verim. Yox, mən risk etmək istəyirəm. Əgər siz gedib çatsanız, onda bütün haqqımı verərsiniz. Qoy nərə olsun, ümid edirəm ki, batmazsınız. Hə, yaxşı. Düz küləyin səmti ilə gedin. Yaxşı, mən qayığa atıldım. Siz nömrə üçün pul qoymusunuz? Bəli, stolun üstündə konvertdədir. Çox gözəl, sizə yaxşı yol. Salamat qalın, çox sağ olun. Əgər batsanız dəyməz. O nə deyir? Ketrin soruşdu. O bizə yaxşı yol arzulayır. Ketrin, salamat qalın, dedi. Çox sağ olun. Siz hazırsınız? Bəli. O əyilib qayığı itələdi. Mən kürəkləri suya saldım. Sonra onu ərilədim. Cavab olaraq o ehtiyatlı olmaq işarəsi verdi. Mən otelin işıqlarını gördüm və işıqlar gözdən itənə kimi düz istiqamət götürməyə çalışaraq avar çəkməyə başladım. Hər tərəf əsl dəniz kimi qaynayırdı. Lakin biz küləyin səmti ilə gedirdik. 37-ci fəsil. Mən qaranlıqda avar çəkərək istiqaməti elə götürürdüm ki, külək üzümə vursun. Yağış kəsmişdi və ancaq hərdən bir ani şiddətlə vururdu. Mən qayığın arxa tərəfində oturan Ketrini görürdüm, lakin kürəkləri suya batıranda suyu görmürdüm. Kürəklər uzun idi və avar yerində bunları tutan qayışlar yox idi. Mən kürəkləri suya batıraraq irəli çəkir, çıxardaraq qaldırır, yenə suyun içinə buraxırdım. Mümkün qədər yüngül avar çəkməyə çalışırdım. Kürəkləri çıxaranda yanı üstə tutmurdum, çünki külək arxadan əsirdi. Bilirdim ki, əllərim qabar olacaq və istəyirdim ki, bu mümkün qədər gec olsun. Qayıq yüngül idi və kürəklərə yaxşı tabe olurdu. Mən onu qaranlıq su ilə irəli aparırdım. Heç bir şey görünmürdü. Ancaq ümid edirdim ki, tezliklə Palantsaya çatacağıq. Biz heç Palantsanı görə bilmədik. Külək cənubdan əsirdi və qaranlıqda biz burunu ötüb keçdik. Palantsa onun arxasında qaldı və biz Palantsanın işıqlarını görmədik. Nəhayət çox uzaqda və demək olar ki, lap sahildə işıqlar göründü.
Bu intro idi. Lakin uzun müddət biz ümumiyyətlə heç bir işıq görmədik, heç sahili də görmədik və qaranlıqda ancaq inadla dalğaların üzəri ilə sürüşə-sürüşə irəli gedirdik. Bəzən dalğa qayığı qaldırır və qaranlıqda mən kürəkləri havada yerlədirdim. Göl hələ narahat idi, amma mən avar çəkməkdə davam edirdim. Bu vaxt birdən az qala sudan boylanan sahil qayasına dəyəcəkdik. Dalğalar ona dəyib şahə qalxır və aşağı tökülürdü. Mən var gücümlə sağ kürəyin üstünə yatdım. Eyni zamanda sol kürəklə tərsinə avar çəkdim və biz sahildən uzaqlaşdıq. Qaya gözdən itdi və biz yenə göl ilə üzməyə başladıq. Biz artıq o biri sahildəyik. Mən Ketrinə dedim. Axı biz hələ Palançanı görməliydik. O burunun arxasında qaldı. Hə, əzizim, necəsən? Pis deyiləm. Mən səni bir qədər əvəz edə bilərəm. Nə üçün? Lazım deyil. Ketrin, zavallı Ferguson dedi. Səhər otelə gələcək. O bizi tapa bilməyəcək. Bu məni az narahat edir dedim. Nə qədər ki qaranlıqdır, İsveçrə sahilinə çataydıq. Gömrükxana gözətçiləri bizi görməyəydilər. Hələ uzaqdır, 30 kilometrə qədər var. Mən bütün gecəni avar çəkdim. Ovucularım o qədər sürdürmüşdü ki, kürəkləri əlimdə güclə tuturdum. Bir neçə dəfə az qala qayğımız sahilə dəyib parçalanacaqdı. Yolu azmamaq və vaxtı itirməməkdən ötürü mən sahilə yaxın sürürdüm. Bəzən o qədər yaxınlaşırdıq ki, sahil boyu uzanan yolu və yol boyu cərgələnən ağacları, bunların arxasında isə dağları görürdük. Yağış kəsdi və külək buludları dağıdandan sonra ay çıxdı və boylanarkən mən uzun qaralan kastan yola burnunu, ağ ləpələr qatışan gölü və ayın altındakı uzaq qarlı zirvələri gördüm. Sonra göyün üzü yenə tutuldu. Göl də, dağ zirvələri də görünməz oldu. Amma əvvəlkinə nisbətən daha işıqlı idi və sahil görünürdü. Sahil hətta daha aydın seçilirdi və mən qayığı biraz uzaqlaşdırdım ki, əgər Palança yolunda gömrükxana keşikçiləri varsa, qayığı görməsinlər. Yenidən ay çıxanda biz sahildəki dağların yamaclarındakı ağ villaları və ağacların arasından gözə çarpan ağ yolu gördük. Mən durmadan avar çəkirdim. Göl genişləndi və o biri sahildə dağın ətəyində işıqları gördük. Bu Luin olmalıydı. Mən o biri sahildə dağların arasında pas şəkilli dar dərə gördüm və bu qərara gəldim ki, elə bura güman ki, Luin odur. Əgər belə idisə, deməli bizim surətimiz yaxşı idi. Mən kürəkləri çıxarıb qayığa qoydum və arxası üstə uzandım. Avar çəkməkdən yorulub əldən düşmüşdüm. Əllərim, kürəklərim, belim ağrıyırdı. Əllərimin içi qabar olmuşdu. Ketrin, çətiri açsaq necə olar dedi. Külək onun içini dolar və qayığı irəli aparar. Sən onu idarə edə bilərsən? Yəqin ki. Bu kürəyi qoltuğun altında tut. Onu qayığın kənarına yapışdır və bu cürdə saxla. Mən isə çətiri tutaram. Qayığın dal tərəfinə keçib kürəyi necə tutmağı ona başa saldım. Mən üzümü qayığın burnuna tərəf tutdum. Qapıçının mənə verdiyi böyük çətiri götürdüm və onu açdım. Çətir açılanda şappıldadı. Çətirin dəstəsini skamyanın kənarına ilişdirib onun üstündə oturdum və onun iki tərəfindən tutdum. Külək birbaş onun içinə vururdu və var qüvvəmlə onun kənarlarından tutaraq mən qayığın necə irəli getdiyini hiss etdim. Çətir əlimdən qopurdu. Qayıq çox sürətlə gedirdi. Ketrin, biz lap uçuruq dedi. Mən çətirin millərindən başqa heç bir şey görmürdüm. Çətir dartılır və əlimdən lap qopurdu və onunla birlikdə bizim də necə irəli getdiyimizi hiss edirdim. Mən ayaqlarımı dirədim və çətirin kənarlarından daha da bərk-bərk yapışdım. Sonra birdən nə isə şaqqıldadı. Milin biri alnıma dəydi. Çətirin küləkdən əyilən başını tutmaq istəyirdim ki, elə bu vaxt çətir şaqqıltı ilə tərsinə çevrildi və kürəyin indicə qabartdığı yelkənin yerində yırtılıb çevrilmiş çətirin dəstəsi qalmışdı. Mən də indi onun üstündə oturmuşdum. Dəstəni skamyadan açdım. Çətiri qayığın dibinə qoydum və kürək üçün Ketrinin yanına getdim. O qəhqəhə ilə gülürdü. O əlimdən tutdu və gülməyini davam etdirdi. Nə olub sənə? Mən kürəyi ondan aldım. Sən bu şeylə çox gülməli görünürdün. Təəccüblü deyil. Hisslənmə əzizim, bu çox gülməli idi. Sən 20 fut enliyində görünürdün və çətirin kənarlarını da elə həvəslə tutub sıxırdın ki, o gülməkdən çiçəyirdi. Bu saat kürəkləri işə salacağam. Dincəl və konyak iç, çox gözəl gecədir. Özü də bu qədər yol getmişik. Qayığı dalğaların köndələninə qoymaq lazımdır.
Butulkanı mənə götürərəm. Sonra sən biraz dincəl. Mən kürəkləri qaldırdım və biz dalğaların qoynunda yırğalanmağa başladıq. Ketrin çamadanı açdı. O konyak butulkasını mənə verdi. Cib bıçağı ilə probkanı çıxartdım və xeyli içdik. Konyak tünd idi. Hərarət bütün bədənimə yayıldı. Mən qızışdım və keyfim açıldı. Yaxşı konyakdır dedim. Ay yenə buludların arxasına çəkildi. Fəqət sahil görünürdü. Qabaqda gölün içinə xeyli uzanmış ensiz burun var idi. Ket, sənə soyuq deyir ki, mən lap yaxşıyam, ancaq ayaqlarım azca yatmışdır. Qayığın dibindən suya boşalt, onda ayaqların uzada bilərsən. Mən avar yerinin cırıltısına və qayığın arxasındakı skamyanın altında çömçənin taxtaya dəyərək çıxartdığı səsə qulaq verə-verə yenidən avar çəkməyə başladım. Zəhmət olmasa çömçəni mənə ver dedim. Su içmək istəyirəm. Çömçə çox çirklidir. Eybi yoxdur. Mən onu yaxalayaram. Ketrinin çömçəni suyu salıb necə yaxaladığını eşitdim. Sonra o ağzına kimi su ilə dolu çömçəni mənə uzatdı. Konyakdan sonra susuzluqdan lap yanırdım. Su isə buz kimi soyuq idi. Adamın lap dişini dondururdu. Mən sahilə baxdım. Biz buruna yaxınlaşırdıq. İrəlidə buxtada işıqlar görünürdü. Sağ ol, dedim və çömçəni ona uzatdım. Ketrin, lütf etdin, dedi. Daha lazımınız deyil ki, heç olmasa bir şey yeyəydin. Yox, mən əlac deyiləm. Yeməyi mən acan vaxtda saxlamaq lazımdır. Yaxşı. Uzaqdan ensiz görünən burun uzun və hündür qayalıq idi. Ona dövrə vurub keçmək üçün gölün ortasından çəkildim. Göl burada xeyli dar idi. Ay yenə çıxdı və əgər Guardia di Finanza sahildən müşahidə etsəydi, bizim qayığın suda necə qaraldığını görə bilərdi. Gömrükxana keşikçisi dəstəsi. Necəsən, Ket? Lap yaxşıyam. Biz hardayıq? Mən elə gəlir ki, 8 mildən çox qalmayıb. Mənim zavallım, gör hələ nə qədər avar çəkməlisən. Sən hələ sağsan? Tamamilə. Pis deyiləm, ancaq əllərimin içini qabar eləmişəm. Biz həmişə şimala doğru gedirdik. Sağ sahildə sıra dağlar qırılırdı. Maili eniş alçaq sahilə enirdi. Mənim hesablamama görə Kannobuya buralarda olmalı idi. Mən sahildən xeyli aralı gedirdim. Çünki bu yerlərdə Guardia ilə rastlaşmaq təhlükəsi daha çox idi. O biri sahildə irəlidə günbəz şəkilli dağ var idi. Yorulmuşdum. Biraz da avar çəkmək lazım idi. Fəqət gücdən düşəndə bu məsafədə adama çox görünür. Mən bilirdim ki, İsveçrənin sularına girməzdən əvvəl bu dağı keçmək və göl ilə azı 5 mil də getmək lazımdır. Ay batırdı, lakin batmamışdan əvvəl göyün üzü yenə tutuldu və lap qaranlıq çöktü. Mən sahildən uzaqda gedirdim və hərdən bir dincəlirdim. Bu vaxt kürəkləri elə qaldırırdım ki, külək kürəklərin ağzına vursun. Ver biraz avar çəkim, Ketrin dilləndi. Deyəsən sənə olmaz. Boş şeydir, bunun mənə hətta xeyri var. Daha ayaqlarım bu cür keyməz. Yəqin ki, sənə yaramaz, Ket. Boş şeydir. Yavaş-yavaş avar çəkmək hamiləlik dövründə gənc qadınlar üçün olduqca faydalıdır. Onda yaxşı otur və yavaş-yavaş avar çək. Mən sənin yerinə keçim. Sonra da sən mənim yerimə. Keçəndə qayığın kənarından yapış. Mən qayığın dal tərəfində paltomun yaxalığını qaldıraraq oturmuşdum və Ketrinin necə avar çəkməsinə baxırdım. O yaxşı avar çəkirdi, amma kürəklər onun üçün çox uzun və narahat idi. Çamadanı açdım, 2 sendviç yedim və konyakdan içdim. Bundan halım xeyli yaxşılaşdı və mən yenə içdim. Nə vaxt yorulsan, mənə deyərsən, söylədim. Biraz keçəndən sonra əlavə etdim. Müğayət ol, kürəyi qarnına vurmayasan. Ketrin avarları qaldıranda, əgər o cür olsa, dedi, həyat xeyli sadə olardı. Mən yenə konyak içdim. Hə, necədir? Yaxşıdır. Nə vaxt təngə gətirsə mənə de. Yaxşı. Mən yenə konyak içdim. Sonra qayığın qıraqlarından yapışa-yapışa ortaya keçdim. Lazım deyil. Mənim üçün bu cür yaxşıdır. Yox, qayığın dal tərəfinə keç. Mən lap yaxşı dincəldim. Konyak içdikdən sonra bir qədər inamla və asan avar çəkməyə başladım. Sonra kürəklər batıb suda qalxmağa başladı və az sonra yenə xırda-xırda avar çəkməyə başladım. Bu vaxt konyakdan sonra bərk avar çəkməyimə görə ağzımda acı tam duydum. Zəhmət olmasa bir qurtum su ver, dedim. İstəyirsən bir vedrə verim. Sübh açılmamışdan çiskin yağış başladı. Külək yatmışdı, bəlkə də. İndi bizi küləkdən gölü əhatə edən dağlar qoruyurdu. Sübhün tezliklə açılacağını bilərək mən daha rahat oturub avarlara güc verdim. Mən harada olduğumuzu bilmirdim və istəyirdim ki, tezliklə gölün İsveçrə hissəsinə çataq.
İşıqlaşanda biz sahilə lap yaxın idik. Ağaclar və suya gəlib çıxan daşlı eniş görünürdü. Bu nədir? Ketrin dilləndi. Mən kürəkləri qaldırıb qulaq astım. Motorlu qayıq gölə səs salmışdı. Biz lap sahilə yaxınlaşıb dayandıq. Taqqıltı yaxınlaşırdı. Sonra yağış altında qayığımızın yaxınlığından keçən motorlu qayığı gördük. Qayığın arxa tərəfində Alp atıcıları şlyapalarını gözlərinin üstünə basmış 4 qvardiya da finanza oturmuşdu. Onlar yaxalıqlarını qaldırmışdılar və karabinlərini çiyinlərindən asmışdılar. Bu səhər çağı onların dördü də yuxulu kimi görünürdü. Yaxalıqlarındakı sarı nişanları və şlyapalarındakı sarı rəngləri görürdüm. Motoru taqqıldada qayıq uzaqlaşıb yağış altında gözdən itdi. Qayığı gölün ortasına sürdüm. Görünür sərhəd lap yaxın idi. Mən də heç istəmirdim ki, gözətçi yoldan bizi səsləsin. Mən elə yerdən gedirdim ki, sahil görünə bilsin və yağış altında daha 45 dəqiqə avar çəkdim. Biz bir dəfə də motorlu qayığın taqqıltısını eşitdik və səs o biri sahildə kəsilənə kimi gözlədim. Deyəsən artıq bizi İsveçrədəyik dedim. Doğrudan, nə qədər ki İsveçrə ordusunu görməmişik, bunu yəqin demək olmaz. Ya da İsveçrə donanmasını. Sən İsveçrə donanması ilə zarafat eləmə. İndicə səsini eşitdiyimiz motorlu qayıq yəqin ki İsveçrə donanması idi. Hə, əgər biz İsveçrədəyiksə, onda heç olmasa yaxşı bir yemək yeyərik. İsveçrədə elə qəşəng bulka, yağ, mürəbbə olur ki, artıq lap işıq idi və narın yağış yağırdı. Külək hələ də cənubdan asırdı və bizim yanımızdan göl ilə vurub keçən ağ dalğaları görürdük. Mən artıq şübhə etmirdim ki, biz İsveçrədəyik. Sahildən o tərəfdə ağacların arxasında kiçik evlər görünürdü. Biraz aralıda isə sahildə daş evləri, təpələrin üstündə bir neçə villası və kilsəsi olan kənd var idi. Mən sahil boyu uzanan yola baxıb keşikçi dəstəsinin olub-olmadığını yəqin etmək istədim. Amma heç kəs yox idi. Sonra yol lap gölə yaxınlaşdı və mən yolun qırağındakı kafedən çıxan əskəri gördüm. Onun əynində boz yaşıl forma var idi və başına almanlarınki kimi kaska qoymuşdu. Onun qırmızı yanaqlı sağlam üzü və biz duran xırda bığları vardı. O bizə baxdı. Ona əl elə. Mən Ketrinə dedim. Ketrin ona əl elədi. Əskər tərəddüdlə gülümsədi və o da cavabında əl elədi. Mən yavaş-yavaş avar çəkməyə başladım. Biz kəndinin lap yaxınlığından keçirdik. Ehtimal ki, biz çoxdan İsveçrədəyik, dedim. Lap yəqin eləmək lazımdır, əzizim. Bir elə o çatmır ki, sərhəddən bizi geri qaytarsınlar. Sərhəd çox geridədir. Bura yəqin ki, gömrükxana məntəqəsidir. Mən lap əminəm ki, Brisagodur. Bəs burada İtalyanlar yoxdur. Gömrükxana məntəqələrində qonşu ölkədən həmişə çox adam olur. Müharibə dövründə yox. İnanmıram ki, indi İtalyanlara sərhədi keçməyə icazə versinlər. Bu çox qəşəng şəhərcik idi. Körpüdə çoxlu balıqçı qayığı dayanmışdı. Çəpərlərin üstünə torlar sərilmişdi. Narın noyabr yağışı yağırdı. Lakin bura hətta yağış yağanda da şən və təmiz idi. Onda gəl yan alaq və yemək yeməyə gedək. Yaxşı. Mən sol avara güc verdim və sahilə yanaşdım. Sonra körpünün lap qabağında qayığı düzəltdim və yan aldım. Kürəkləri çıxarıb dəmir halqadan yapışdım. Ayağım yaş daşın üstünə qoydum və İsveçrəyə qədəm bastım. Qayığı bağladım və əlimi Ketrinə uzatdım. Çıx get, gözəl duyğudur. Bəs çamadanlar? Qayıqda qoyaq qalsın. Ketrin çıxdı və biz birlikdə İsveçrəyə ayaq bastıq. O, nə gözəl ölkədir, dedi. Doğrudan qəşəngdir. Gedək tez səhər yeməyinə. Yox, doğrudan qəşəng ölkədir. Ona qədəm qoymaq nə qədər xoşdur. Mənim ayaqlarım elə yatıb ki, heç bir şey hiss etmirəm. Lakin görünür xoşdur, əzizim. Sən başa düşürsən ki, biz artıq buradayıq. Biz o mənfur İtaliyadan çıxmışıq. Hə, vicdan haqqı, hə. Mən heç vaxt heç bir şey bu qədər yaxşı başa düşməmişəm. Bir bu evlərə bax, gör nə gözəl meydandır. Bax oraya səhər yeməyinə getmək olar. Gör nə gözəl yağışdır. İtaliyada heç vaxt belə yağış olmur. Bu şən yağışdır. Bir də mən səninlə artıq buradayam, əzizim. Yox, sən başa düşürsən ki, mən səninlə artıq buradayam. Biz kafeyə girdik və üstü təmiz taxta stolun arxasında oturduq. Biz lap sərxoş kimi idik. Döşlük taxmış qəşəng və üst-başı təmiz bir qadın gəldi. Nə istədiyimizi soruşdu. Ketrin bulka, mürəbbə və qəhvə dedi. Bağışlayın, indi bulka olmur, müharibə dövrüdür. Onda çörək. Bəlkə onda qızardılmış çörək düzəldək. Düzəldin. Bir də qayğanaq.
Cənab, neçə yumurtadan istəyir? 3. 4 yaxşıdır əzizim. 4 yumurtadan. Qadın getdi. Mən Ketrini öpdüm və əlini bərk-bərk sıxdım. Biz bir-birimizə baxdıq və ətrafa boylandıq. Əzizim, özündür. Məgər gözəl deyil? Gözəldir, dedim. Ketrin, eybi yoxdur ki, bulka yoxdur, söylədi. Mən bütün gecəni bulkanı fikirləşmişəm. Amma eybi yoxdur. Heç eybi yoxdur. Ehtimal ki, tezliklə bizi həbs edəcəklər. Bunun fikrini çəkmə əzizim. Biz əvvəlcə yeməyimizi yeyək. Səhər yeməyindən sonra həbs olunmaq o qədər də dəhşətli deyil. Bir də onlar bizə nə edə bilərlər? Mən Britaniya tələbəsiyəm, sən isə Amerika və hər şeyimiz də öz qaydasında. Sənin pasportun var? Əlbəttə. Bu barədə danışmayaq. Gəl sevinək. Mən onsuz da var qüvvəmlə sevinirəm, dedim. Yoğun boz bir pişik quyruğunu qabardıb vuraraq otaqdan keçib bizim stola yaxınlaşdı. Ayağımın ətrafında qıvrıldı. Mırıldayaraq özünü ayağıma sürtməyə başladı. Mən əyildim və pişiyi tumarladım. Ketrin sevinclə mənə baxıb gülümsündü. Bu da qəhvə, dedi. Bizi səhər yeməyindən sonra həbs etdilər. Biz bir qədər şəhərci gəzdik və sonra öz çamadanlarımızdan ötürü körpüyə endik. Qayığın yanında bir əsgər keşik çəkirdi. Bu qayıq sizindir? Bəli. Siz hardan gəlmisiniz? Gölün o tayından. Mənimlə getməli olacaqsınız. Bəs çamadanlar? Götürə bilərsiniz. Mən çamadanları götürdüm və Ketrin mənimlə yanaşı, əsgər isə bizim ardımızca gömrükxananın olduğu köhnə evə tərəf yollandıq. Gömrükxanada çox arıq və davakar görkəmli bir leytenant bizi dindirməyə başladı. Sizin milliyyətiniz, Amerikalı və İngilis, pasportlarınızı təqdim edin. Mən özümün kimini verdim və Ketrin də öz pasportunu çantasından çıxartdı. Leytenant bunları bir xeyli nəzərdən keçirdi. İsveçrəyə siz niyə bu cür qayıqla gəlmisiniz? Mən idmançıyam, dedim. Avar çəkməyi çox sevirəm. Mən həmişə imkan olan kimi avar çəkirəm. Siz bura niyə gəlmisiniz? Qış idmanı ilə məşğul olmağa. Biz turistik və bizi qış idmanı maraqlandırır. Bura qış idmanı yeri deyil. Biz bilirik, biz o yerə getmək istəyirik ki, orada qış idmanı ilə məşğul olmaq mümkündür. Siz İtaliyada nə edirdiniz? Mən arxitekturanı öyrənirdim. Mənim əmim qızı isə incəsənəti. Niyə oradan getdiniz? Biz qış idmanı ilə məşğul olmaq istəyirik. Müharibə dövründə arxitekturanı öyrənmək çətindir. Leytenant, zəhmət olmasa burada oturun, dedi. O pasportlarımızı götürüb içəri qapıya girdi. Ketrin, əzizim, sən qiyamətsən, dedi. Elə bu sözünün üstündə də bərk dayan. Sən qış idmanı ilə məşğul olmaq istəyirsən. Sən incəsənətdən bir şey başa düşürsən? Rubens, Ketrin cavab verdi. Çoxlu ət var, dedim. Ketrin, Tizian, dedi. Tizianın saçları, dedim. Hə, bu Mantenya. Sən çətinlərini soruşma, Ketrin dedi. Amma mən hər halda bilirəm, çox dəhşətlidir. Çox, dedim. Çoxlu mıx yeri var. Görürsən, sənin necə gözəl arvadın olacaq, Ketrin söylədi. Mən sənin sifarişçilərinlə incəsənətdən söhbət edə bilərəm. Odur, gəlir, dedim. Arıq leytenant əlində bizim pasportlar gömrükxana binasının o başında göründü. Mən sizi Lakorneyə göndərməli olacağam, dedi. Siz fayton tuta bilərsiniz, əskər də sizinlə olacaq. Nə olar ki, buyurun, dedim. Bəs qayıq necə olsun? Qayıq müsadirə olunub. Bu çamadanlarda nə var? O hər iki çamadanın içinə baxdı və konyak butulkasını çıxartdı. Bəlkə mənə qonaq olasınız, soruşdum. Xeyr, sağ olun, o qəddini düzəltdi. Pulunuz nə qədərdir? 2500 lira. Bəs əminiz qızının? Ketrinin 1200-dən artıq pulu var. Leytenant razı qaldı. Onun bizimlə rəftarında təşəxxüs biraz yumuşaldı. Əgər sizi qış idmanı maraqlandırırsa, dedi, bunun üçün ən yaxşı yer Vengendir. Mənim atamın Vengende çox yaxşı oteli var. Bütün il açıqdır. Çox xoşdur, dedim. Sizdən ünvanı almaq olarmı? Mən sizin üçün kartoçka yazaram. O çox nəzakətlə kartoçkanı mənə verdi. Əskər sizi Lakorneyə kimi müşahidə edəcək. Sizin pasportlarınız onda olacaq. Çox təəssüf edirəm, amma bu vacibdir. Mən şübhə etmirəm ki, Lakornada siz polisdən viza və icazə alacaqsınız. O hər iki pasportu əskərə verdi. Çamadanları götürərək fayton tutmaq üçün biz kəndə doğru getdik. Hey, leytenant əskəri səslədi. O öz ləhcələrində ona nə isə dedi. Əskər tüfəngini çiyninə aşırıb çamadanlarımızı götürdü. Gözəl ölkədir, Ketrinin söylədim. Hər halda işgüzar ölkədir. Sizə çox təşəkkür edirəm, leytenanta müraciət etdim. O bizə əl elədi. Qulluğunuzda acıram, dedi.
Biz öz gözətçimizin ardınca kəndə getdik. Biz Lakorniya faytonla yola düşdük. Əskər qabaq oturacaqda sürücü ilə yanaşı əyləşmişdi. Lakornada işlər pis olmadı. Bizi dindirsələr də çox nəzakətli davrandılar. Çünki bizim pasportumuz və pulumuz var idi. Onlar mənim bir sözümə belə çətin ki inandılar və mən belə düşündüm ki, bunların hamısı axmaq şeydir. Lakin bu məhkəmədə olduğu kimi idi. Heç bir ağıllı dəlil tələb olunmurdu. Ancaq heç bir izahat vermədən bir şey rəsmən bəhanə etmək tələb olunurdu. Bizim pasportlarımız var idi və istəyirdik ki, pullarımızı xərcləyək. Buna görə də bizə müvəqqəti viza verildi. Bu vizaları istədikləri vaxt ləğv edə bilərdilər. Biz hara getsəydik, polis idarəsinə gəlməli idik. İstədiyimiz yerə gedə bilərikmi? Bəli. Bəs biz hara getmək istəyirik? Ket, sən hara getmək istəyirsən? Montreyə. Çox yaxşı şəhərdir. Məmur cavab verdi. Mən elə bilirəm ki, bu şəhər xoşunuza gələr. Locarno da çox yaxşı şəhərdir. O biri məmur dilləndi. Mən əminəm ki, Locarno sizin çox xoşunuza gələr. Bu çox qəşəng şəhərdir. Harada qış idmanı ilə məşğul olmaq mümkündürsə, ora bizim xoşumuza gəlir. Montredə qış idmanı ilə məşğul olmurlar. Üzr istəyirəm, birinci məmur etiraz etdi. Mən özüm Montredərəm. Montre Oberland Berin dəmir yolunda şübhəsiz ki, qış idmanı üçün şərait var. Bunu inkar etmək sizin tərəfinizdən vicdansızlıq olardı. Mən heç inkar da etmirəm. Mən ancaq onu deyirəm ki, Montredə qış idmanı ilə məşğul olmurlar. Mən buna etiraz edirəm. Birinci məmur cavab verdi. Mən bu fikrə etiraz edirəm. Mən isə bu fikrin üstündə dururam. Mən bu fikrə etiraz edirəm. Mən özüm Montrenin küçələrində Luge ilə sürüşmüşəm. Kiçik İsveçrə kirşəsi. Özü də dəfələrlə. Luge şübhəsiz ki, qış idmanının bir növüdür. İkinci məmur mənə tərəf döndü. Sir, siz qış idmanı deyərkən nəyə nəzərdə tutursunuz? İnandırıram sizi ki, Locarnoda sizin üçün çox rahat olacaq. Siz burada sağlam iqlim tapacaqsınız. Siz burada qəşəng yerlər görəcəksiniz. Bura sizin çox xoşunuza gələcək. Montreyə getməyi cənab özü arzu edir. Bəs Luge nə deməkdir? Soruşdum. Görürsünüz, o hətta Luge haqqında heç eşitməyib də. Bu ikinci məmurun çox xoşuna gəldi. Onun keyfi kökəldi. Luge birinci məmur söylədi. Elə Topbagan kimi bir şeydir. Elə deyil, ikinci məmur başını tərpətdi. Mən yenə etiraz etməliyəm. Toboggan ilə Luge bir-birindən fərqlənir. Tobogganı Kanadada yassı lövhədən düzəldirlər. Luge adi taxta kirşədir. Hər şeydən əvvəl dəqiq olmaq lazımdır. Bəs biz tobogganla gəzə bilərikmi? Soruşdum. Əlbəttə tobogganla da mümkündür. Birinci məmur cavab verdi. Tobogganda lap yaxşı gəzmək olar. Montredə əla Kanada tobogganları satırlar. Oks qardaşları toboggan alver edirlər. Tobogganı xaricdən özləri gətirirlər. İkinci məmur üzünü çevirdi. Tobogganda gəzmək üçün xüsusi pist lazımdır. Cığır, fransızca. Montre küçələri ilə tobogganda gəzmək olmaz. Siz hara düşmüsünüz? Biz hələ özümüz də bilmirik dedim. Brisagodan elə indicə gəlmişik. Fayton küçədə gözləyir. Montreyə getməyinizə peşman olmazsınız, birinci məmur bildirdi. Oranın gözəl, yumşaq iqlimi var. Əgər qış idmanı ilə məşğul olmaq istəsəniz, uzağa getmək lazım gəlməyəcək. İkinci məmur, əgər sizi doğrudan da qış idmanı maraqlandırırsa, Enqnadinə və ya Mürrenə gedin, dedi. Qış idmanı üçün Montreyə getmək barəsində sizə verilən bu məsləhətə qarşı etiraz etməyə məcburam. Montredən yuxarıdakı Les Avanda hər cür qış idmanı üçün gözəl şərait var. Montre tərəfdarı qəzəblə öz həmkarına baxdı. Cənablar, dedim. Təəssüf ki, biz getməliyik. Mənim əmim qızı çox yorğundur. Risk edib Montegreyə yola düşürük. Sizin bu qərarınızı təbrik edirəm, birinci məmur əlini sıxdı. Elə bilirəm ki, Locarnodan getdiyinizə təəssüf edəcəksiniz. İkinci məmur dilləndi. Hər halda Montredə polis idarəsinə getməli olacaqsınız. Sizin polis idarəsi ilə heç bir cəncəl işiniz olmayacaq, birinci məmur məni əmin etdi. Əhali tərəfindən siz çox mehribanlıqla və səmimiyyətlə qarşılanacaqsınız. İkiniz də çox sağ olun, dedim. Sizin məsləhətləriniz bizim üçün çox qiymətlidir. Xudahafiz, Ketrin dilləndi. İkiniz də çox sağ olun. Onlar təzim edərək bizi qapıya qədər ötürdülər. Lokoma tərəfdarı bir qədər soyuq ötürdü. Biz pilləkənlərlə düşüb faytona oturduq. Ketrin, ilahi əzizim, dedi. Oradan biraz tez çıxa bilməzdik məgər? Məmurlardan birinin məsləhət gördüyü otelin ünvanını sürücüyə verdim. Sürücü cilovları çəkdi. Sən ordunu unutmusan, Ketrin dedi.
Əskər faytonun yanında dayanmışdı. Mən ona 10 lira verdim. Mənim hələ İsveçrə pulum yoxdur dedim. O təşəkkür etdi. Hərbi salam verərək dönüb getdi. Fayton yerindən tərpəndi və biz otelə yollandıq. Montredən danışmaq haradan ağlına gəldi? Mən Ketrindən soruşdum. Sən doğrudan mı ora getmək istərsən? Bu mənim fikrimə gələn birinci söz idi. Ketrin cavab verdi. Ora pis deyil. Biz yuxarılarda, dağlarda bir yerə köçə bilərik. Yatmaq istəyirsənmi? Mən artıq yatıram. Biz yaxşı-yaxşı yatacağıq, mənim cavanlı Ketim. Bu gecə çox əziyyət çəkdim. Mənim üçün çox şəni keçdi, Ketrin söylədi. Xüsusən sən çətir ilə oturanda. Sən başa düşürsən ki, bizi İsveçrədəyik? Yox, mən elə gəlir ki, oyanacağam və görəcəyəm ki, bunların heç biri düz deyil. Mən də o cür. Axı əzizim, bunlar doğrudan da elə deyilmi? Axı mən səni Milan vağzalına yola salmağa getmirəm. Ümidvaram ki, yox. Belə demə, mən qorxuram. Birdən bu doğrudan da belə oldu. Mən elə bir sərxoşam və heç bir şey başa düşmürəm, dedim. Əllərini mənə göstər. Mən hər iki əlimi uzatdım. Əllərimin dərisi ətinəcən soyulmuşdu. Ancaq böyrümdə yara yoxdur, dedim. Küfür danışma. Mən çox yorğun idim və başım hərlənirdi. Bütün qıvraqlarımı getmişdi. Fayton küçəyə irəliləyirdi. Ketrin, zavallı əllər, dedi. Onlara toxunma, dedim. Bu nədir? Heç bilmirəm, haradayıq. Sürücü biz hara gedirik? Sürücü atı saxladı. Metropol otelinə. Məgər siz ora istəmədiniz? Hə, dedim. Hər şey öz qaydasındadır, Ket. Hər şey öz qaydasındadır, əzizim. Həyəcanlanma. Biz yaxşı yatacağıq və sabah daha sən sərxoş kimi olmayacaqsan. Mən lap sərxoşam, dedim. Bütün bu gün Opettaya oxşayır. Bəlkə mən acam. Sən sadəcə yorulmusan, əzizim. Hamısı keçib gedəcək. Fayton otelin qarşısında dayandı. Çamadanlarımızı aparmaq üçün oğlan içərdən çıxdı. Artıq keçir, dedim. Biz küçənin ortasındaydık və otelə tərəf gedirdik. Mən bilirdim ki, keçəcək. Sən sadəcə yorulmusan. Sən yatıb yoxunu almalısan. Hər halda biz İsveçrədəyik. Hə, biz həqiqətən İsveçrədəyik. Çamadanlar aparan oğlanın ardınca biz otelə girdik. 5-ci kitab. 38-ci fəsil. Həmin payız qar çox gec yağdı. Biz dağın yamacındakı şam ağacları arasında olan balaca taxta evdə yaşayırdıq. Gecələr şaxta düşürdü. Buna görə də əl üzü yandakı iki dəstinin içindəki suyun üzü səhərə yaxın nazik buz bağlayırdı. Madame Guit döngən pəncərələri bağlamaq üçün səhər tezdən otağa girir və hündür kaşi peçi yandırırdı. Şam odunları çırıtdayaraq yanırdı və od peçdə gürültülamağa başlayırdı. Və Madame Guttingen ikinci dəfə otağa girərək soba üçün yoğun odunlar və bir dəsti isti su gətirərdi. Otaq qızanda o səhər yemək gətirərdi. Yatağımızda yeyə-yeyə biz gölü və gölün o tərəfində olan Fransız sahilindəki dağları görürdük. Dağların başı qarlı idi. Göl isə boz, polad kimi göyümtül rəngi çalırdı. Bayırda evin lap qabağında yol keçirdi. Şaxtadan təkər izləri və yol daşı kimi bərkiyirdi və yol meşəlikdən keçərək düz yuxarı gedirdi. Sonra dağı dövrə vuraraq çəmənliklərin, meşə kənarında olan çəmənliklərdəki samanlıqların və komaların olduğu yerə dərənin lap üstünə çıxırdı. Dərə dərin idi. Onun dibindən gölə tökülən balaca çay axırdı və külək dərədən əsəndə çayın daşları dəyərək səsləndirdiyi eşitmək olardı. Bəzən biz yoldan burulan və cığır ilə şam meşəliyindən keçib gedirdik. Meşəlikdə ayaq altındakı torpaq yumuşaq idi. Bu torpaq yoldakı kimi şaxtadan bərkimirdi. Lakin yolda torpağın bərkliyi bizə mane olmurdu. Çünki çəkmələrimizin pəncəsinə və dabanın mıx vurulmuşdu. Mıxlar donmuş torpağa batırdı və mıx vurulmuş çəkmələr ilə yol getmək adama xoş gəlirdi. Nə isə həvəs gətirirdi. Amma meşəliklə getmək də çox yaxşı idi. Bizim yaşadığımız evdən gölün yanındakı kiçik düzənə dik eniş gedirdi. Günəşli günlərdə biz eyvanda əyləşirdik. Buradan yolun dağın yamacı ilə necə burula-burula qalxdığını görürdük. O biri dağın yamacı və teraslardakı salınmış üzümlüklər də görünürdü. Bu üzümlüklərdəki bütün meynələr çılpaq idi. Tarlalar daş barılarla bölünmüşdü. Üzümlüklərdən aşağıda gölün sahilindəki ensiz düzəndə şəhər evləri gözə çarpırdı. Göldə balaca ada vardı və adada 2 ağac bitmişdi. Bu ağaclar balıqçı qayığının qoşa yelkəninə bənzəyirdi. Gölün o tərəfindəki dağlar sıldırım və şiş təpəli idi.
Gölün cənub sahilində iki dağ silsiləsi arasındakı çökəkdə Rona vadisi yerləşirdi. Vadinin lap o başı isə dağların vadini kəsdiyi yer, Dan du Midi idi. Bu uca qarlı dağ idi və vadinin üzərində əzəmətlə ucalırdı, amma o qədər uzaq idi ki, kölgə salmırdı. Gün olanda səhər yeməyini biz eyvanda yeyirdik, amma başqa vaxtlarda yeməyə biz yuxarıya, taxta divarları və küncündə böyük peçi olan balaca otağa gedirdik. Biz şəhərdə jurnallar və kitablar almışdıq. 2 nəfərin oynaması üçün çoxlu kart oyunu öyrənmişdik. Peçi olan balaca otaq bizim qonaq və yemək otağımız idi. Orada 2 rahat kreslo, jurnallar və kitablar üçün kiçik stol vardı. Kart oynamağa isə biz qab-qacaq yığışdırılandan sonra yemək stolunda başlayırdıq. Monsieur və Madame Guttingen aşağıda yaşayırdılar və axşamlar bəzən biz onların necə söhbətləşdiklərini eşidirdik. Onlar da bir yerdə çox xoşbəxt idilər. Kişi bir vaxtlar baş kelner olmuş, qadın isə həmin oteldə xidmətçi işləmişdir və onlar bu evi almaq üçün çoxlu pul toplamışlar. Onların bir oğlu var idi. O baş kelner olmağa hazırlaşırdı. O Sürixdəki oteldə qulluq edirdi. Aşağıda şərab və pivə satılan bina var idi. Axşamlar bəzən biz arabaların yolda dayandığını və kişilərin bir stəkan şərab içmək üçün pilləkənlərlə necə qalxdıqlarını eşidirdik. Bizim otağın qabağındakı koridorda odun ilə dolu yeşiyi var idi və sobaya atmaq üçün odunu mən oradan götürürdüm. Lakin biz axşamlar çox oturmurduq. Biz od qalamadan öz böyük yataq otağımızda uzanırdıq. Soyunaraq mən pəncərəni açırdım və gecənin qaranlığına soyuq ulduzlara, pəncərənin altındakı şam ağaclarına baxırdım. Sonra da tez yatağıma uzanırdım. Gecə hava belə soyuq və təmiz olanda yataqda uzanmaq yaxşıdır. Biz bərk yatırdıq və əgər hərdən oyanırdımsa, nədən oyandığımı bilirdim. Ketrini oyatmamaq üçün balışı ehtiyatla düzəldirdim. Nazik ədyalı üstümə çəkərək yeni yüngüllük hissi ilə yuxuya gedirdim. Müharibə mənə özgə kollecindəki futbol oyunu kimi uzaq görünürdü. Lakin qəzetlərdən bilirdim ki, hələ dağlarda döyüşlər gedir. Çünki indiyə kimi qar yağmamışdı. Bəzən biz dağın yamacı ilə Montre enirdik. Lap evin qabağından aşağı bir cığır gedirdi. Fəqət bu cığır çox eniş idi. Buna görə də çox vaxt yol ilə enməyi üstün tuturduq və biz tarlaların arası ilə şaxtadan bərkimiş geniş yolla gedərdik. Üzümlüklərin daş barıları arasında çıxır, sonra isə daha aşağıda yolun üstündəki kəndlərin evləri arasında keçirdik. Burada 3 kənd var idi. Şerne, Fontanivan və o birinin adını unutmuşam. Sonra elə həmin yolla dağın kənarındakı köhnə möhkəm daş emalatxanasının yanından ötürdük. Bu bina teraslarda salınmış üzümlüklər arasından uzalırdı. Hər tənək dik dayanmış ağaca sarınmışdı. Bütün tənəklər quru və boz idi. Torpaqlar qar gözləyirdi. Aşağıda dərində isə polad kimi hamar boz göl görünürdü. Çatayau yanından aşağı gedən yol xeyli enişli idi. Sonra sağa dönürdü. Daha o yanda isə qəmbər döşənmiş və birbaş Montreyə gedən dik eniş var idi. Montredə bizim tanış bir adamımız yox idi. Biz gölün sahili ilə gedirdik. Qu quşlarına, saysız-hesabsız qağayılara və fırtına quşlarına baxırdıq. Yaxınlarına gələn kimi bu quşlar yuxarı qalxıb suya baxa-baxa yanıqlı-yanıqlı çığırışırdılar. Sahildən biraz aralı balaca və qara qapqara quşların sürüsü üzür və suyun üzündə iz salırdı. Şəhərə gəlib biz baş küçə ilə getdik və mağazaların vitrinlərinə baxırdıq. Orada indi bağlı olan çoxlu böyük otellər var idi, fəqət mağazaların çoxusu demək olardı ki, açıq idi və hər yerdə bizi sevinclə qarşılayırdılar. Çox yaxşı bir bərbərxana var idi və Ketrin saçlarını düzəltmək üçün ora getdi. Bərbərxananın sahibəsi onu çox xoş üzlə qarşıladı. Bu qadın bizim Montredə yeganə tanışımız idi. Ketrin saçını düzəltdirənə kimi mən pivə zirzəmisində oturub qara Münhen pivəsi içirdim və qəzet oxuyurdum. Oxuduğum Corriere della Sera və ya Parisdən gələn İngilis və Amerikan qəzetləri idi. Bütün elanlar mətbə rəngi ilə pozulmuşdu. Ehtimal ki, bunu düşmən ilə əlaqə yaratmağa mane olmaq üçün edirdilər. Bu ürək açan mütaliə deyildi. İşlər hər yerdə pis gedirdi.
Mən qabağımda qara pivə dolu iri parç və açılmış kağız paketlə olan Pretzeis, peçenye növü, Almanca. Bir küncdə otururdum. Pretzeis yeyirdim çünki onun şorməzə dadı xoşuma gəlirdi. Bundan pivə də daha dadlı olurdu və qarmaqarışıqlıq barədə oxuyurdum. Mən elə bilirdim ki, Ketrin ardımca gələcək, amma o gəlmədi. Mən qəzetləri yerinə qoydum, pivənin pulunu verdim və Ketrini axtarmağa getdim. Soyuq və tutqun bir qış günü idi. Divarların daşı da adama soyuq gəlirdi. Ketrin hələ də bərbərxanada idi. Bərbərxana sahibəsi onun saçlarını bururdu. Mən kabinetdə oturub baxırdım. Bu məni həyəcanlandırırdı və Ketrin gülümsəyərək mənimlə danışırdı. Həyəcandan səsim biraz tutulmuşdu. Maşaların cingiltisi xoş təsir bağışlayırdı. Mən Ketrinin saçlarını üç güzgüdə görürdüm. Kabinet isti və yaxşı idi. Sonra bərbərxana sahibəsi Ketrinin saçlarını yığdı. Ketrin güzgüyə baxdı və sancaqları çıxarıb yenidən taxaraq saçlarının formasını bir qədər dəyişdi. Sonra qalxdı. Bu qədər vaxt getdi, lap xəcalət çəkirəm. Monsieur üçün çox maraqlı idi, elə deyilmi? Monsieur, bərbərxana sahibəsi gülümsündü. Bəli, dedim. Biz çıxdıq və küçə ilə getdik. Hava soyuq və tutqun idi. Külək əsirdi. Sən heç bilmirsən ki, mən səni necə sevirəm, dedim. Axı indi bizim üçün çox yaxşıdır, elə deyilmi? Ketrin dedi. Bilirsən nə var? Gəl bir yerə gedək və çay yerinə pivə içək. Balaca Ketrin üçün pivə çox xeyirlidir. Pivə ona çox böyütməyə imkan verməz. Balaca Ketrin, dedim. Ay tənbəl qız. O ağıllı qızdır, Ketrin cavab verdi. O özünü çox yaxşı aparır. Ketrin, əgər uşaq olsa görünür biz həqiqətən evlənməliyik, dedi. Biz pivəxananın küncündəki balaca stolun arxasında oturmuşduq. Bayırda artıq qaranlıq çökmüşdü, hələ ertə idi, ancaq hava tutqun olduğundan axşam tez düşmüşdü. Gəl indi evlənək, dedim. Yox, Ketrin cavab verdi. İndi yaxşı deyil, artıq bilinir. Bu cür mən bələdiyyə şurasına getmərəm. Heyf ki, biz bundan əvvəl evlənmədik. Məncə bu cür daha yaxşı olar. Bir də, əzizim, nə vaxt evlənə bilərdik? Bilmirəm. Mən isə ancaq bir şey bilirəm. Bu cür samballı matrona kimi bələdiyyə şurasına getmərəm. Sənin nəyin matronadır? Lap əsl matronayam, əzizim. Bərbər qadın soruşdu ki, bu bizim ilkimizdirmi? Mən ona dedim ki, biz artıq 2 oğlumuz və 2 qızımız var. Bəs nə vaxt evlənəcəyik? Mən yenə arıqlayan kimi. Mən istəyirəm ki, bizim dəbdəbəli bir toyumuz olsun və hamı desin, bir-birinə nə gözəl yaraşırlar. Bəs bu səni kədərləndirmir? Nədən kədərlənməliyəm, əzizim? Mən ancaq bir dəfə kədərlənmişəm. O da Milanda. Özümü gəzəyən qız kimi hiss etdirdim. Vaxt o da ki, 5 dəqiqədən sonra keçib getdi. Bir də bunun təqsiri hamısından çox otaqda idi. Məgər mən pis arvadam? Sən gözəl arvadsan. Buna görə də rəsmiyyət haqqında fikirləşmə, əzizim. Mən yenə arıqlayan kimi evlənərik. Yaxşı. Necə bilirsən, mən yenə də pivə içimmi? Doktor dedi ki, mənim çanaq sümüyüm dardır. Buna görə də balaca Ketrinə çox böyüməyə imkan verməsə yaxşıdır. O daha nə dedi? Mən təşvişə düşdüm. Heç bir şey. Mənim qan təzyiqim çox gözəldir, əzizim. O mənim qan təzyiqimə lap heyran oldu. O dar çanaq sümüyü barəsində daha nə dedi? Heç bir şey, lap heç bir şey. O dedi ki, mənə xizək sürmək yaramaz. Doğrudur. O dedi ki, əgər indiyə kimi xizək sürməmişəmsə, daha indi başlamaq gecdir. O dedi ki, xizəkdə sürüşə bilərəm, ancaq yıxılmaq olmaz. Sənin doktorun zarafatçıldır. Yox, həqiqətən o çox yaxşı adamdır. Balacanın anadan olmaq vaxtı çatanda biz onu çağırarıq. Sən ondan soruşmadın ki, biz evlənək ya yox. Yox, mən ona dedim ki, biz 4 illik evliyik. Bilirsən əzizim, əgər mən sənə ərə getsəm, onda mən Amerikalı olacağam. Amerikan qanunlarına görə isə biz nə vaxt evləniriksə, evlənək, uşaq qanunu hesab olunur. Bunu sən hardan oxumusan? Kitabxanada, New York'un World almanaxından. Sən lap qiyamətsən. Mən çox şadam ki, Amerikalı olacağam. Sonra da biz Amerikaya gedəcəyik. Elədirmi əzizim? Mən Niagara şəlaləsinə baxmaq istəyirəm. Sən qiyamətsən. Mən daha nəyə isə baxmaq istəyirdim, ancaq unutmuşam. Sallaxanaya? Yox, unutmuşam. Woolworth göydələrinə? Yox. Böyük kanyona? Yox, amma ona da. Onda nəyə? Qızıl darvazaya. Bax, mən buna görmək istəyirəm. Bu qızıl darvaza hardadır? San Fransiskoda.
Yaxşı, onda ora gedərik. Ümumiyyətlə mən San Fransiskonu görmək istəyirəm. Lap yaxşı, orada gedərik. İndi isə dağın zirvəsinə qalxaq, yaxşı? 5 dəqiqədən sonra qatar olacaq. Elə onunla da gedərik. Yaxşı, qoy bir də pivə içim. Biz bayıra çıxıb küçə ilə gedib pilləkənlə stansiyaya qalxanda çox soyuq idi. Soyuq külək Rona vadisindən əsirdi. Mağazaların vitrinlərində işıqlar yanırdı. Biz dik daş pilləkənlə yuxarı küçəyə və oradan da o biri pilləkənlə stansiyaya qalxdıq. Orada bütünlüklə işıqlandırılmış elektrik qatarı dayanmışdı. Böyük siferblatda yola düşmə vaxtı göstərilirdi. Əqrəblər 6-ya 10 dəqiqə işlədiyini göstərirdi. Mən stansiya saatına baxdım. 6-ya 5 dəqiqə işləmişdi. Biz vaqona minəndə vaqon sürənin və konduktorun bufetdən çıxdığını gördüm. Biz əyləşdik və pəncərəni açdıq. Vaqon elektriklə qızdırılırdı və içərisi bürkü idi, amma pəncərədən təmiz soyuq hava gəlirdi. Ket, yorulmusan? Soruşdum. Yox, mən özümü çox gözəl hiss edirəm. Biz çox getməyəcəyik. Mən əvəzlə gedirəm, Ketrin dedi. Məndən ötürü təşvifə düşməzdim. Mən özümü çox gözəl hiss edirəm. Qar Milad bayramına cəmi 3 gün qalmış yağdı. Bir dəfə səhər oyandıq və gördük ki, qar yağır. Peçdə alov guruldayırdı. Biz isə yatağımızda uzanıb qarın yağmasına baxırdıq. Səhər yeməyindən sonra madam Guntingen qapqacağı yığışdırdı və peçə odun atdı. Bu əsr qar çovğunu idi. Madam Guntingen dedi ki, çovğun gecə yarıya yaxın başlayıb. Mən pəncərəyə yanaşdım və baxdım. Ancaq yoldan o yana heç bir şey görə bilmədim. Hər tərəfdən külək əsir və qar səpələyirdi. Mən yenə yatağıma uzandım və biz uzana-uzana söhbət etdik. Ketrin, xizəkdə sürüşmək yaxşı olar, dedi. Heyf ki, mənə xizəkdə sürüşmək olmaz. Biz kirşə tapıb yolda ilə aşağı gedərik. Bu sənin üçün avtomobildən təhlükəli deyil. Bəs sirkələnməyəcəyək? Yoxlamaq olar. Sirkələnməsəydi yaxşı olardı. Biraz sonra qar üstündə gəzməyə çıxmaq olar. Nahardan qabaq. Ketrin dilləndi. İştaha üçün. Mən elə onsuz da həmişə acam. Mən də həmçinin. Biz çovğunda bayıra çıxdıq. Hər yerdə qar təpələri əmələ gəlmişdi. Odur ki, uzağa getmək olmazdı. Mən qabaqda gedərək cığır salırdım. Fəqət stansiyaya çatana kimi çox getməli olduq. Elə yağırdı ki, göz açmaq mümkün deyildi. Biz stansiyanın yanındakı balaca meyxanaya girdik və süpürgə ilə bir-birimizin üstündən qarı çırpırdıq. Skamyada oturduq və vermut istədik. Bu gün bərk çovğundur, kelner qadın dilləndi. Bəli, qar bu il çox gec yağdı. Bəli. Bir plitka şokolad yesəm necə olar? Ketrin soruşdu. Yoxsa birazdan yemək vaxtıdır. Mən həmişə acam. Birini yeyə bilərsən, dedim. Mən fındıqlısından götürəcəyəm, Ketrin bildirdi. Fındıqlısı çox ləzzətlidir, qız cavab verdi. Mən hamısından çox fındıqlısını sevirəm. Mən bir də vermut içim, dedim. Biz evə getmək üçün bayıra çıxanda cığırımız artıq qarla örtülmüşdü. Əvvəlcədən izlər olan yerdəki çuxurlar azca bilinirdi. Qar birbaş üzümüzə vururdu. Odur ki, göz açmaq mümkün deyildi. Üst-başımızı təmizləyib yemək yeməyə getdik. Yeməyi Monsieur Guttingen verirdi. O, sabah xizəkdə sürüşmək olar, dedi. Mr. Henry, siz xizəkdə sürüşə bilirsiniz? Xeyr, ancaq öyrənmək istəyirəm. Siz çox tez öyrənə bilərsiniz. Mənim oğlum Milad bayramına gəlir, o sizə öyrədər. Çox gözəl, o nə vaxt gəlir? Sabah axşam. Nahardan sonra biz balaca otaqdakı peçin yanında oturub pəncərədən qarın yağmağına baxanda Ketrin dedi. Əzizim, bəlkə sən bir yerə tək gedəsən. Kişilərin arasında olasan, xizəkdə sürərsən. Nəyimə gərəkdir? Bəs sən heç vaxt başqa adamları görmək istəmirsən? Sən necə başqa adamları görmək istərsən? Yox, mən də yox. Bilirəm, fəqət sən başqa məsələ. Mən uşaq gözləyirəm və buna görə də heç bir iş görməmək mənə xoşdur. Mən bilirəm ki, çox ağılsız olmuşam, həddindən artıq danışıram və mənə elə gəlir ki, sən getsən yaxşıdır. Yoxsa mən sənin zəhləni təkərəm. Sən istəyirsən ki, mən gedim? Yox, mən istəyirəm ki, sən mənimlə olasan. Yaxşı, onda heç yana getmərəm. Bura gəl, dedi. Mən istəyirəm ki, əlimi sənin başındakı şişə toxundurum. Şiş hər halda böyükdür. O barmaqlarını şişin üstünə çəkdi. Əzizim, niyə sən saqqalını uzatmayasan? İstəyirsən? Elə belə, əyləncə üçün. İstəyirəm görəm, sən saqqalı necə olursan? Yaxşı, saqqalımı uzadaram. Bu saat, bu dəqiqə uzatmağı başlayıram. Yaxşı fikirdir. İndi mənim məşğuliyyətim olacaq. Heç bir məşğuliyyətin olmadığı üçün fikir eləyirsən? Yox, mən çox razıyam. Mənim üçün xoşdur. Bəs sənin üçün?
Mənim üçün gözəldir, amma qorxuram ki, bəlkə mən indi bu cür olduğum üçün mənimlə olmaq səni darıxdırır. Ah, Ket, sən heç təsəvvür edə bilmirsən ki, mən səni necə çox sevirəm. Hətta indi də həmişə də. Özü də çox xoşbəxtəm. Məgər bizim üçün burada yaxşı deyil. Çox yaxşıdır, fəqət mənə elə gəlir ki, sən nə isə narahatsan. Yox, mən bəzən cəbhəni və müxtəlif adamları xatırlayıram, lakin bu məni narahat etmir. Mən heç bir şey haqqında çox düşünmürəm. Sən kimi xatırlayırsan? Rinaldini, keşişi və bir də hər cür adamları, lakin mən onların barəsində çox düşünmürəm. Mən müharibəni yada salmaq istəmirəm. Mən onunla qurtarmışam. İndi sən nə barədə düşünürsən? Heç bir şey barədə. Yox, sən nə haqdasa fikirləşirdin, de. Mən düşünürdüm ki, görəsən Rinaldi doğrudan da siflis istəyir. Elə bu? Hə. Onun siflisi var. Bilmirəm, mən şadam ki, sənin yoxundur. Səndə belə şeylər olmayıb ki. Məndə süzənək olub. Mən bu barədə eşitmək istəmirəm, əzizim. Səni çox ağrıdırdı. Çox. Mən də istərdim ki, məndə də olaydı. Uydurma. Yox, doğru deyirəm. Mən istərdim ki, səndə olubsa, məndə də olaydı. Mən istərdim ki, sənin tanıdığın qadınların hamısını tanıyaydım və sonra sənin yanında onları istehza edəydim. Bax, bu qəşəngdir. Bəs sən süzənək olanda qəşəng idi? Yox, bax gör qar necə yağır. Yaxşısı budur sənə baxım, əzizim. Saçlarını uzatsan necə olar? Necə yəni? Birazca uzun. Saçlarım onsuz da uzundur. Yox, biraz da uzat. Mən isə kəstirərəm və biz lap bir olaraq, ancaq birimiz ağ, o birimiz isə qara. Mən istəmirəm ki, saçlarını kəstirəsən. Bu məzərə ola bilər, saçlarım məni təngi gətirib. Gecələr yataqda mənə çox mane olur. Mənə belə xoş gəlir. Bəs qısa olsa xoşuna gəlməz? Ola bilsin. Mənə indiki kimi xoş gəlir. Bəlkə qısa daha yaxşıdır, ikimiz də bir olardıq, əzizim. Mən səni elə sevirəm ki, səninlə olmaq istəyirəm. Elə sən deyən kimidir, səninlə mən birik. Bilirəm, gecələr hər şey gözəl olur. Mən istəyirəm ki, səninlə mənə ayırmaq mümkün olmasın. Mən istəmirəm ki, sən gedəsən. Mən bunu bayaq yalandan dedim. Əgər getmək istərsiniz, get, ancaq tez qayıt, əzizim. Axı, mən səninlə olmayanda ümumiyyətlə yaşamıram. Mən heç vaxt getməyəcəyim, dedim. Sən olmayanda mən heç bir şey yaramıram. Mənim heç bir həyatım yoxdur. Mən istəyirəm ki, sənin həyatın olsun. Mən istəyirəm ki, sənin çox yaxşı həyatın olsun. Amma bu bizim ümumi həyatımız olacaq, eləmi? İndi necə? Saqqalımı qırxdırım, ya qoy uzansın? Qoy uzansın, bıraq. Bu çox maraqlıdır. Bəlkə yeni il üçün uzandı. İstəyirsən şahmat oynayaq? Yaxşısı budur, başqa oyun olsun. Yox, şahmat oynayaq. Sonra isə başqa oyun? Hə, onda yaxşı. Mən şahmat taxtasını götürüb fiqurları düzdüm. Bayırda yenə qar yağmaqda idi. Bir dəfə gecə yarı oyandım və hiss etdim ki, Ketrin yatmır. Ay pəncərəyə işıq salırdı və pəncərə çərçivəsinin kölgəsi yatağın üstünə düşürdü. Əzizim, sən yatmırsan? Yox. Bəs sən necə? Yata bilmirsən? Mən indicə oyandım və fikirləşirəm ki, biz görüşərkən nə qədər ağılsız olmuşam. Yadındadır? Sən biraz ağılsız idin. İndi məndə belə bir şey olmur. İndi məndə hər şey gözəldir. Sən bu sözü elə qəribə deyirsən ki, gözəldir də. Gözəldir, əzizim. Mən daha ağılsız deyiləm. Mən ancaq çox xoşbəxtəm. Hə, yat, dedim. Yaxşı, gəl ikimiz də birdən yataq. Yaxşı. Lakin biz birdən yatmadıq. Müxtəlif şeyləri düşünərək yatan Ketrinə və onun üzündəki ayın şəfəqlərinə baxa-baxa hələ xeyli uzandım. Sonra mən də yatdım. 39-cu fəsil. Yanvarın ortaları üçün artıq saqqalımı uzatmışdım. Nəhayət, qışa xas soyuq, aydın günlər və soyuq, sərt gecələr başlamışdı. İndi yenə yollardan getmək olurdu. Yolda kirsə işlədiyindən və dağdan aşağı tir çəkilib gətirildiyindən qar bərkimişdi və hamar olmuşdu. Lap Montrey kimi hər yer qarla örtülmüşdü. Gölün o tərəfindəki dağlar ağappaq idi. Rona vadisi qarın altında qalmışdı. Biz dağın o biri yamacı ilə Ben del Alyaza kimi uzun gəzintiyə çıxırdıq. Ketrin altına mıx vurulmuş ayaqqabısını və plaşını geyirdi. Əlinə iti polad uclu ağac götürürdü. Plaşın altından qarın bilinmirdi. Biz o qədər sürətlə getmirdik. O yorulanda ayaq saxlayıb yoldakı tirlərin üstünə əyləşərək dincəlirdi. Ben del Alyazda ağaclar altında kiçik bir meyxanə var idi.
Meşəqıranlar içmək üçün ora gəlirdilər və biz orada oturub peçin yanında qızınırdıq. Ədviyyatlı və limonlu isti qırmızı şərab içirdik. Ona Glühwein deyirlər. Bu qızışmaq və ya birinin sağlığını içmək üçün bir şey idi. Meyxana qaranlıq və tüstülü olurdu. Sonra bayıra çıxanda soyuq hava ciyərimizi yandırırdı. Nəfəs alanda burnumuzun ucu keyirdi. Biz geri dönüb meyxanəyə baxırdıq. Onun bütün pəncərələrindən işıq gəlirdi. Meşəqıranların atları qapının ağzında durub ayaqlarını yerə döyürdülər ki, qızışsınlar və başlarını tərpədirdilər. Atların burnundakı tüklər qrovlu örtülürdü. Onların nəfəsindən qalxan buğ havada donub qalırdı. Geri dönərkən yolumuz hamar və sürüşkən olurdu. Tir gətirilən cığıra kimi gedən yoldakı buzlar ta döngəyədək at sidiyindən çəhrayı rəng alırdı. Sonra tirləri sürüdükləri yol kənara gedirdi. Yolun davamı qar ilə tamam örtülmüşdü və meşənin içindən keçirdi. 2 dəfə axşam biz evə qaydanda tülkü də gördük. Bura gözəl diyar idi və gəzməyə çıxarkən vaxt bizim üçün həmişə şən keçirdi. Sənin saqqalın çox gözəldir, Ketrin söylədi. Lap meşə doğrayanlarınki kimi. Sən o qızıl sırğalını gördün? O dağ keçisi ovlayır dedim. Onlar sırğa taxırlar ki, güya qulaqları iti olsun. Doğrudan, çətin ki belə olsun. Məncə ona görə sırğa taxırlar ki, hamı onların dağ keçisi ovçusu olduğunu bilsin. Burada dağ keçisi olur. Hə, Dan de Jamandan oyanda. Tülkünü görmək çox məzəli idi. Tülkü isə yatanda quyruğunu bədəninə sarıyır ki, ona isti olsun. Görünür bu cür onun üçün yaxşıdır. Mən həmişə istəmişəm ki, belə quyruğum olsun. Əgər bizim də tülkü kimi quyruğumuz olsaydı necə olardı? Bəs onda adam necə geyinər? Xüsusi kostyumlar sifariş etmək olar və ya elə ölkəyə gedərsən ki, orada bunun əhəmiyyəti yoxdur. Biz elə indi də elə bir ölkədəyik ki, orada heç bir şeyin əhəmiyyəti yoxdur. Məgər gözəl deyil ki, burada yaşayırıq və heç kəsi görmürük. Axı sən heç kəsi görmək istəmirsən, elə deyilmi əzizim? Elədir. Gəl bir dəqiqə oturaq, mən biraz yorulmuşam. Biz tirin üstündə lap yanaşı oturduq. Qabaqda yol meşəyə gedirdi. O bizə mane olmayacaq ki, balaca. Sən necə bilirsən? Yox, biz ona imkan vermərik. Pul məsələmiz necədir? Pulumuz çoxdur. Mən sonuncu çekin də pulunu almışam. Bəs sənin qohumların səni axtarmazlar. Axı indi onlar bilirlər ki, sən İsveçrədəsən. Halı bilsən, vaxt olan kimi onlara yazaram. Məgər sən hələ yazmamısan? Yox, ancaq qol çəkmək üçün çek göndərmişəm. Şükür Allaha ki, mən sənin qohumun deyiləm. Mən onlara telegram vuraram. Məgər sən onları heç sevmirsən? Əvvəllər sevirdim, fəqət biz o qədər dalaşmışıq ki, daha heç bir şey qalmayıb. Mənə elə gəlir ki, onlar mənim xoşuma gələrdilər. Yəqin ki, çox xoşuma gələrdilər. Gəl onlardan danışmayaq, yoxsa mən onlardan nigaran qalaram. Biraz sonra dedim, əgər dincəlmisənsə gedək. Mən dincəldim. Yolumuza davam etdik. Artıq qaranlıq idi və qar ayaqlarımızın altında xırçıldayırdı. Gecə yağmursuz, soyuq və çox aydın idi. Sənin saqqalın mənim çox xoşuma gəlir, Ketrin dilləndi. Lap gözəldir, baxanda elə bil bərk və coddur. Həqiqətdə isə yumşaqdır və adamın xoşu gəlir. Səncə saqqalsız olmaqdansa bu cür yaxşıdır? Məncə belə yaxşıdır. Bilirsən əzizim, balaca Ketrin olana kimi saçlarımı kəstirməyəcəyəm. Mən indi çox kökəm və matronaya oxşayıram. Fəqət o doğulanda və mən yenə arıqlayanda mütləq saçlarımı kəstirəcəyəm. Onda sənin tamam başqa, təzə bir qızın olacaq. Mən səninlə birlikdə gedib saçlarımı kəstirəcəyəm. Ya da təkcə gedib sənin üçün sürpriz edəcəyəm. Mən susurdum. Sən mənə qadağan etməzsən, eləmi? Yox, bəlkə hələ xoşuma da gəldi. Sən necə də mehribansan. Birdən mən arıqlayanda çox qəşəng oldum və sənin elə xoşuna gəldim ki, sən yenə mənə vuruldun. Vay səni, dedim. Mən onsuz da sənə kifayət qədər vurulmuşam. Daha nə istəyirsən? İstəyirsən ki, lap başım itirim? Hə, mən istəyirəm ki, sən başını itirəsən. Qoy elə olsun, dedim. Mən özüm də bunu istəyərəm. 40-cı fəsil. Çox gözəl dolanırdıq. Biz yanvar və fevral aylarını başa vurduq. Qış da gözəldi və biz daha çox xoşbəxt idik. İsti külək əsərkən havalar mülayim olurdu. Qar yumşalırdı və havada baharın nəfəsini duyulurdu. Amma hər dəfə havalar aydınlaşar və soyuyurdu. Qış yenidən qayıdırdı.
Martda qış ilk dəfə əməlli başlı geri çəkildi. Gecə yağış yağdı. Yağış bütün səhəri davam etdi və qar palçığa çevrildi. Dağın yamacı cansıxıcı oldu. Gölün və vadinin üzərini buludlar aldı. Dağların başında yağış yağırdı. Ketrin üzlü qaloşlar, mən isə Monsieur Gutingenin uzunboğaz rezin çəkmələrini geydik və biz çətirin altında palçığın və yolda buzu yuyub aparan suyun içində səhər yeməyindən qabaq vermut içmək üçün stansiyanın yanındakı meyxanəyə getdik. Bayırda yağışın necə yağdığı eşidilirdi. Sən necə bilirsən, şəhərə köçsək necə olar? Bəs sən necə bilirsən? Ketrin soruşdu. Əgər qış qurtarıbsa və yağışlar yağacaqsa, bura yaxşı olmayacaq. Balaca Ketrinin vaxtında hələ nə qədər var? Bir aya qədər, ola bilsin ki, biraz çox. Biraz aşağı enmək və Montredə yaşamaq olar. Bəs niyə Lozannada yox? Axı xəstəxana oradadır. Lozannada da olar. Belə fikirləşdim ki, bu şəhər çox böyükdür. Biz böyük şəhərdə də tək ola bilərik. Lozanna isə yəqin ki, gözəldir. Bəs nə vaxt köçək? Mənim üçün fərqi yoxdur, nə vaxt istəsən əzizim. Əgər istəməsən, heç köçməmək də olar. Baxarıq, görək hava necə olacaq. Yağış 3 gün yağdı. Stansiyadan aşağıdakı dağın yamacında heç qar qalmadı. Yol başdan başa sıyıq palçıq idi. Elə rütubət və yağmurlu idi ki, evdən çıxmaq mümkün deyildi. Yağışın yağdığı 3-cü gün biz şəhərə köçməyə qərar aldıq. Guttingen, Monsieur Henry, xahiş edirəm narahat olmayasınız, dedi. Heç bir xəbərdarlıq lazım deyil. Hava pisləşəndə mən heç zənn edə eləmirdim ki, siz burada qalasınız. Madam ilə əlaqədar biz xəstəxanaya yaxın olmalıyıq, dedim. Əlbəttə, dedi, bəlkə hələ balaca ilə bura qayıtmalı oldunuz, əgər yer tapılsa. Baharda bura çox gözəl olur, gəlin, bəyənəcəksiniz. Balacanı dayəsi ilə birlikdə böyük otaqda yerləşdirmək olar. İndi bu otaq bağlıdır, siz isə madam ilə öz əvvəlki gölə baxan otağınızda qalarsınız. Mən sizə qabaqçıdan yazaram, dedim. Biz yığışdıq və günortadan sonraki birinci qatarla yola düşdük. Mansuer ilə Madam Guttingen bizi stansiyaya kimi ötürdülər. Kişi bizim şeyləri kirşəyə yığaraq palçıq ilə apardı. Onların hər ikisi stansiyada yağışın altında durdular və vidalaşmaq üçün bizə əl elədilər. Ketrin, onlar çox yaxşı adamlardır, dedi. Onlar bizimlə çox lütfkar idilər. Montredə biz Lozanna qatarına mindik. Vaqonun pəncərəsindən bizim yaşadığımız o biri tərəfdəki dağları görmək olurdu. Çünki buludlar qoymurdu. Qatar VVD dayandı, sonra yoluna davam etdi. Yolun bir tərəfi göl, o biri tərəfi isə su içində olan boş tarlalar, çılpaq meşə və yaş evlər idi. Biz Lozannaya gəldik və balaca bir otelə düşdük. Biz küçələrdən keçərkən və sonra otelə tərəf gedərkən hələ də yağış yağırdı. Mis açarları zəncirlə ilgəyə keçirilmiş qapıçı, lift, döşəmədəki xalçalar, parlaq hissədən olan ağ əlüzyanlar, metal çarpayı və böyük rahat yataq otağı. Bütün bunlar Guttingenlərin evindən sonra bizə çox dəbdəbəli görünürdü. Otağın pəncərələri üstünə dəmir məhəccər vurulmuş, daş hasarlı, rütubətli bağa baxırdı. Dik aşağı enən küçənin o biri tərəfində başqa bir otel və onun da bu cür hasarı, üstündən dəmir məhəccəri var idi. Mən yağış damcılarının bağın içindəki hovuza necə düşdüyünə baxırdım. Ketrin bütün lampaları yandırdı və şeyləri yerbəyer eləməyə başladı. Mən sodalı su ilə viski sifariş elədim, çarpaya uzandım və vağzalda aldığım qəzeti götürdüm. 1918-ci ilin martı idi. Almanlar Fransada hücuma keçmişdilər. Ketrin şeyləri yerbəyer edərkən, otaqda əlləşərkən mən sodalı su ilə viski içir və qəzet oxuyurdum. Bilirsən əzizim, mən nəyin fikrini çəkməli olacağam, o mənə dedi. Nəyin? Uşaq şeylərinin, adətən hamı bu vaxtda uşaq şeylərini tədarük edir. Bunları ki almaq olar. Bilirəm, elə sabah gedib alacağam, ancaq öyrənib görüm nə lazımdır. Sən bilməliydin, axı sən şəfqət bacısı olmusan. Elədir, amma bilirsən, məskərlər hospitalda çox nadir hallarda uşaq doğurlar. Bəs mən? O yastığı mənə atdı və sodalı su ilə viskimi dağıtdı. Mən indi sənə təzəsini sifariş edərəm, dedi. Xahiş edirəm, bağışlayasan. Orada lap az qalmışdı. Bura yanıma gəl. Yox, mən istəyirəm elə edim ki, bu otaq bir şey oxşasın. Nəyə? Səninlə mənim evimə. Antantanın bayraqlarını as. Mumla, rica edirəm. Bir də təkrar elə görüm. Mumla.
Sən bunu elə ehtiyatla deyirsən ki, güya kimisə incidəcəyindən qorxursan dedim. Doğru deyil. Yaxşı, onda bura, yanıma gəl. Yaxşı, o yaxınlaşıb çarpayda oturdu. Əzizim, mən bilirəm ki, sənin üçün indi mənimlə olmaq maraqlı deyil. Mən pivə çəlləyinə oxşayıram. Doğru deyil, sən gözəlsən və çox yaxşısan. Mən lap çirkinəm, sən isə ehtiyatsızlıq edib mənimlə evlənmisən. Doğru deyil, sən daha da gözəlləşmisən. Amma əzizim, mən yenə darıqlayacağam. Sən elə indi darıqsan. Sən deyəsən içmisən. Ancaq bir stəkan sodalı viski. Bu saat yenə viski gətirəcəklər dedi. Bəlkə deyim, yeməyimizi də buraya gətirsinlər. Lap yaxşı olardı. Onda bugün biz heç çıxmayacaq, yaxşı? Axşamı evdə oturarıq. Həm də oynayarıq dedim. Ketrin, mən şərab içəcəyəm dedi. Bundan mənə heç bir şey olmaz. Bəlkə burada bizim ağ kapridən var. Yəqin ki var dedim. Bu cür otellərdə həmişə İtalyan şərabları olur. Kelner qapını döydü. O stəkanda buzlu viski gətirmişdi. Həmin sinidə balaca butulkada sodalı su da var idi. Sağ olun dedim. Buraya qoyun zəhmət olmasa. Buraya 2 nəfərlik yemək və buz içində 2 butulka turş ağ kapri gətirin. Birinci nə buyurursunuz, şorba? Ket, sən şorba istəyirsən? Bəli, xahiş edirəm. Bir şorba, baş üstə ser. O çıxaraq qapını bağladı. Mən yenə qəzetləri götürdüm və müharibə haqqında oxumağa başladım. Buz və viski olan stəkana yavaş-yavaş sodalı su tökürdüm. Görək deyərdik ki, buzu viskinin içinə salmayardılar. Buzu ayrıca gətirəydilər. Onda stəkandakı viskinin qədəri müəyyən olur və viski sodalı sudan bir qədər boş olmaz. Gərək bir butulka viski alın və demək lazımdır ki, ancaq buz və sodalı su gətirsinlər. Bu hamısından yaxşıdır. Yaxşı viski olsun. Həyatın ən xoş hadisələrindən biridir. Əzizim, nə barədə fikirləşirsən? Viski barədə. Məhz nə barədə? Fikirləşirəm ki, viski nə qədər yaxşıdır. Ketrin üzünü turşutdu. Yaxşı, dedi. Biz bu oteldə 3 həftə yaşadıq. Ora pis deyildi. Restoran adətən boş olurdu və biz çox vaxt öz otağımızda nahar edirdik. Biz şəhərdə gəzməyə çıxır və tramvay ilə Uşiyə gedirdik. Gölün sahilini dolaşırdıq. Hava lap mülayim idi və bahara oxşayırdı. Biz dağdakı otağımızı tərk etdiyimizdən təəssüflənirdik. Amma bahar havası cəmi bir neçə gün davam etdi və sonra yenə keçici dövrün soyuq rütubətli havalara başlandı. Ketrin uşağın üçün lazım olan bütün şeyləri alırdı. Mən bədənimi bərkitmək məqsədi ilə gimnastika zalına boksla məşğul olmağa gedirdim. Adətən mən ora səhərlər Ketrin hələ yataqda olarkən gedirdim. Yazqabağı günlərdə boksdan və duşdan sonra küçədə gəzmək, bahar havası ilə nəfəs almaq, kafeyə girib oturmaq və adamlara baxmaq, qəzet oxumaq və vermut içmək, sonra da otelə qayıdıb Ketrin ilə səhər yeməyinə başlamaq xoş idi. Gimnastika zalındakı boks müəllimi bığ saxlayırdı. Onun hərəkətləri çox dəqiq və cəld idi. Ona hücum edəndə bərk qorxurdu, amma gimnastika zalında vaxtım çox xoş keçirdi. Oranın havası yaxşı idi və zal işıqlı olurdu. Mən vicdanla çalışırdım. İpin üstündən atılırdım. Müxtəlif boks fəndlərini məşq edirdim. Açıq pəncərədən düşən günün altında döşəmədə uzanıb qarnımın əzələlərini möhkəmləndirmək üçün hərəkətlər edirdim və hərdən müəllimlə boks edərək onu qorxudurdum. Əvvəllər mən uzun və ensiz güzgünün qabağında məşq edə bilmirdim, çünki boksçunun saqqalı görmək çox qəribə idi. Lakin sonralar bu mənə gülməli gəlirdi. Boks ilə məşğul olmağa başlayan kimi saqqalımı qıxdırmaq istədimsə də Ketrin mənə icazə vermədi. Bəzən Ketrin ilə faytona əyləşib şəhərin ətrafında dolaşırdıq. Yaxşı havada faytonda gəzmək xoş idi və biz nahar etmək üçün 2 qəşəng yer tapdıq. Ketrin artıq çox gəzə bilmirdi və buna görə mən onunla faytonda kənd yolları ilə həvəslə gəzintiyə çıxırdım. Əgər gün yaxşı olurdusa biz vaxtımızı gözəl keçirirdik və bir dəfə də olsun vaxtımız pis keçmədi. Bilirdik ki, uşağın vaxtını lap az qalıb, bundan hər ikimizdə elə bir his əmələ gəlmişdi ki, güya nəyəsə bizi tələsdirir və bizim birlikdə ola biləcəyimiz vaxtdan 1 saatda itirmək olmaz. 41-ci fəsil. Bir dəfə səhər saat 3-ə yaxın oyandım və Ketrinin öz yerində qurdalandığını eşitdim. Ket, keyfin yoxdur? Əzizim, deyəsən sancım başlayır. Müntəzəm? Yox, müntəzəm deyil. Əgər müntəzəm olsa, xəstəxanaya getmək lazımdır. Bəlkə yuxum gəldiyindən yatdım, biraz sonra yenə oyandım. Ketrin, bəlkə doktora zəng edəsən dedi. Bəlkə elə başlayır. Telefona yaxınlaşdım və doktora zəng vurdum.
Sancı tez-tez təkrar olunur, o soruşdu. Ket, tez-tez? Təxminən hər 15 dəqiqədən. Doktor, onda xəstəxanaya gedin, dedi. Mən də bu saat geyinib ora gəlirəm. Dəstəyi astım və taksi çağırmaq üçün vağzal yanındakı qaraja zəng vurdum. Uzun vaxt heç kəs telefona gəlmədi, nəhayət bir nəfər tapdım. O söz verdi ki, bu saat maşın göndərəcək. Ketrin geyinirdi. Xəstəxana üçün lazım olan bütün şeyləri və uşaq şeylərini artıq çamadana yığmışdı. Biz koridora çıxdıq və mən liftçiyə zəng elədim. Cavab gəlmədi. Aşağı düşdüm. Aşağıda gecə qapıçısından başqa heç kəs yox idi. Özüm lift ilə yuxarı qalxdım. Ketrinin çamadanını kabinəyə qoydum. O içəri girdi və biz aşağı düşdük. Gecə qapıçısı bizim üçün qapını açdı və biz artırmanın pillələri yanındakı daş səkinin üstündə oturduq. Taksini gözləməyə başladıq. Gecə aydın idi və səmada ulduzlar sayrışırdı. Ketrin çox həyəcanlı idi. Mən elə sevinirəm ki, axırı başladı, dedi. Birazdan hər şey geridə qalacaq. Sən qoçaqsan. Mən qorxmuram, ancaq taksi tez gələydi. Biz küçədə maşının səsini eşitdik və faraların işığını gördük. Taksi qapıda dayandı və mən maşına minməkdə Ketrinə kömək etdim. Şofer isə çamadanı qabaq oturacaqla qoydu. Xəstəxanaya, dedim. Biz küçənin ortasına çıxdıq və yuxarı qalxmağa başladıq. Biz xəstəxanaya çatanda çamadanı götürdüm və içəri girdik. Aşağıda stolun arxasında bir qadın əyləşmişdi. O Ketrinin adını, familiyasını, yaşını, ünvanını, qohumları və dini barədə məlumatları kitaba yazdı. Ketrin dedi ki, onun heç bir dini yoxdur və qadın kitabdakı bu sözü qarşısında xətt çəkdi. Ketrin dedi ki, onun familiyası Henry'dir. Qadın, mən sizi palataya aparacağam, dedi. Biz liftlə yuxarı qalxdıq. Qadın lifti saxladı və biz çıxdıq. Onun ardınca koridor ilə getdik. Ketrin mənim qolumdan bərk yapışmışdı. Bu sizin palatadır, qadın dedi. Xahiş edirəm, soyunun və yatağa uzanın. Bu da sizə gecə köynəyi. Mənim gecə köynəyim var, Ketrin cavab verdi. Bunda sizin üçün rahat olar, qadın bildirdi. Mən çıxdım və koridordakı stulda oturdum. Şəfqət bacısı qapıya çıxaraq, indi içəri keçə bilərsiniz, dedi. Ketrin ensiz çarpayda uzanmışdı. Əynində kvadrat yaxası olan adi gecə köynəyi var idi. Elə bil kətandan tikilmişdi. O mənə baxıb gülümsədi. İndi yaxşı sancılarım var, dedi. Şəfqət bacısı onun əlindən tutmuşdu və sancılarına saata baxa-baxa nəzarət edirdi. Ketrin, bax indi bərk oldu, dedi. Mən bunu onun üzündən də oxudum. Doktor hanı? Şəfqət bacısından soruşdum. Aşağıda yatır. Nə vaxt lazım olsa gələcək. Mən isə bəzi şeylər etməliyəm, dedi. Zəhmət olmasa yenə çıxın. Mən koridora çıxdım. Koridor boş idi. 2 pəncərəsi və bu başdan o başa kimi bir-birinin yanında bağlı qapılar var idi. Buradan xəstəxana qoxusu gəlirdi. Mən stulda oturub döşəməyə baxırdım və Ketrin üçün dua edirdim. Gələ bilərsiniz, Şəfqət bacısı mənə müraciət etdi. İçəri girdim. Ketrin, əzizim sənsən, dedi. Hə, necədir? İndi lap tez-tez olur. Onun üzü qırışdı, sonra gülümsədi. Bu lap əsr sancı idi. Zəhmət olmasa, bacı, əlinizi yenə kürəyimin altına qoyun. Sizin üçün bu cür rahatdır, Şəfqət bacısı soruşdu. Ketrin, əzizim, daha sən get, dedi. Get bir şey ye. Şəfqət bacısı deyir ki, bu çox uzun sürə bilər. Adətən birinci doğuş uzun çəkir. Şəfqət bacısı bildirdi. Ketrin dedi. Xahiş edirəm, get bir şey ye. Mən özümü yaxşı hiss edirəm. Doğru sözümdür. Qoy hələ biraz da qalım, dedim. Sancılar lap müntəzəm təkrar olunurdu. Sonra azalmağa başladı. Ketrin çox həyəcan keçirirdi. Onu çox ağırdanda deyirdi ki, sancı yaxşıdır. Sancılar zəifləyəndə o məyus olur və qanı qaralırdı. Əzizim, sən get, dedi. Sənin yanında neysə özümü sərbəst hiss etmirəm. Onun üzü qırışdı. Bax, bu biraz yaxşı idi. Bilsən, yaxşı arvad olmağı və heç bir oyun çıxarmadan doğmağı necə istəyirəm. Əzizim, xahiş edirəm, get, yeməyi, sonra isə yenə gəl. Mən sənsiz darıxmaram. Şəfqət bacısı çox yaxşı qızdır. Şəfqət bacısı, yemək üçün kifayət qədər vaxtınız var, dedi. Yaxşı, mən gedirəm. Xudahafiz, əzizim. Xudahafiz, Ketrin dedi. Yaxşı ye, mənim yerimə də. Burada harada yeyə bilərəm? Mən Şəfqət bacısından soruşdum. Bizim küçədə lap meydanın yanında kafe var, qız cavab verdi. Ora açıq olmalıdır. Artıq işıqlaşırdı. Mən boş küçə ilə kafenin yanına kimi getdim. Pəncərələrdən işıq gəlirdi. İçəri girdim və üzərinə sink çəkilmiş piştaxtanın qabağında dayandım. Qoca bufetçi mənə bir stəkan şərab və yağlı şirin bulka verdi. Bulka dünənki idi. Mən onu şəraba batırdım və sonra bir fincan qəhvə içdim. Belə erkən burada nə edirdiniz? Qoca soruşdu. Arvadım xəstəxanada doğur. Belə deyin, xoşbəxtlik arzulayıram.
Mənə bir stəkan da şərab verin. O tökdü, amma butulkanı elə çox əydi ki, şərabın bir qədəri piştaxtanın üstünə dağıldı. İçdim, pulunu verdim, mən çıxdım. Küçədəki bütün evlərin qabağına zibil vedrələri qoyulmuşdu. Zibil yıxan gəlməli idi. İt vedrələrdən birini qoxulayırdı. Orada nə axtarırsan? Soruşdum və əyilib vedrəyə baxdım ki, görüm orada it üçün bir şey varmı? Üstdə ancaq qəhvə xıltı, zibil və bir neçə solmuş çiçək vardı. Ay it, heç bir şey yoxdur, dedim. İt o biri tərəfə keçdi. Mən xəstəxanaya gəldim, pilləkənlə Ketrinin olduğu mərtəbəyə qalxdım və koridor ilə gedib onun qapısına çatdım. Qapını döydüm, heç kəs cavab vermədi. Mən qapını açdım, palata boş idi. Ancaq Ketrinin çamadanı stolun üstündə idi. Qarmaqdan onun xalatı asılmışdı. Mən koridora çıxdım və bir kəsi axtarmağa başladım. Mən başqa bir şəfqət bacısına rast gəldim. Madam Henry hanı? Elə indicə bir qadın doğum otağına apardılar. Hansı tərəfdədir? Gedək, mən sizə göstərim. O məni dəhlizin qurtaracağına apardı. Doğum otağının qapısı aralı idi. Mən Ketrini stolun üstündə gördüm, üstünə döşək yağı çəkilmişdi. Şəfqət bacısı onun yanında, doktor isə o biri tərəfdə silindir kimi şeylərin yanında durmuşdu. Doktor əlində boruya birləşdirilmiş rezin maska tutmuşdu. Şəfqət bacısı, mən sizə xalat verərəm, sonra içəri girə bilərsiniz, dedi. Zəhmət olmasa bura gəlin. O, ağ xalatı əynimə geydirdi və arxadan yaxasını İngilis sancağı ilə cancaqladı. İndi keçə bilərsiniz, dedi. Mən otağa girdim. Əzizim, sənsən? Ketrin zorla soruşdu. Nəysə iş getmir. Doktor, Monsieur Henry sizsiz? Soruşdu. Bəli, işləriniz necədir, doktor? Hər şey çox yaxşı gedir, doktor cavab verdi. Biz bura keçmişik ki, sancı vaxtda qaz vermək mümkün olsun. Ketrin, verin, dedi. Doktor rezin maskanı onun üzünə qoydu və diski hərlədi. Mən Ketrinin dərindən və tez-tez nəfəs aldığını gördüm. Sonra o maskanı kənar elədi. Doktor aparatı bağladı. Çox bərk deyil, bayaq çox bərkindən oldu. Doktor elə etdi ki, sanki mən yox idim. Doğrudurmu, doktor? Onun qəribə səsi var idi. Bu səs doktor sözündən yüksəlirdi. Doktor gülümsədi. Ketrin, verin, dedi. O rezinin üzünə bərk-bərk sıxdı və tez-tez nəfəs aldı. Mən onun astadan necə inildədiyini eşitdim. Sonra o maskanı itələdi və gülümsədi. Bu daha bərk idi, dedi. Bu lap bərk idi. Sən narahat olma, əzizim. Get, bir də yemək ye. Qoy burada qalım, dedim. Biz xəstəxanaya səhər saat 3-ə yaxın gəlmişdik. Günorta Ketrin hələ doğum otağında idi. Sancılar yenə zəifləmişdi. Onun görkəmi çox yorğun və əzgin idi. Amma hələ də ruhdan düşmürdü. Əzizim, heç bir şey yaramıram, dedi. Adama ağır gəlir. Mən elə bilirdim ki, hər şey yüngül keçəcək. İndi isə bax, yenə. O əlini maska uzatdı və onu üzünə qoydu. Doktor diski çevirdi və ona diqqət verdi. Sancı tezliklə keçdi. Ketrin, bu elə belə idi, dedi. O gülümsündü. Bu qaz çox xoşuma gəlir. Gözəl şeydir. Biz biraz evə də apararıq, dedim. İndi yenə olacaq. Ketrin tələs-tələs dedi. Doktor diski çevirdi və saata baxdı. Sancılar arasında fasilə indi nə qədərdir, soruşdum. 1 dəqiqəyə kimi. Siz acımamısınız? İndi gedəcəyəm. Səhər yeməyinə, dedi. Ketrin, siz mütləq yeməlisiniz, doktor, dedi. Bu qədər uzun çəkməsi mənə ağır gəlir. Bəlkə mənim ərim hələlik mənə qaz verə bilər. Əgər istəyirsinizsə olar, doktor cavab verdi. 2 rəqəminə kimi həll edəcəksiniz. Başa düşürəm, dedim. Diskin üstündə əqrəb vardı və disk kiçik dəstəsi ilə fırlanırdı. Ketrin, verin, dedi. O maskanı üzünə bərk sıxdı. Mən diski 2 rəqəminə kimi fırlatdım. Ketrin maskanı çıxardanda isə onu geri döndərdim. Mən çox sevinirdim ki, doktor mənə bir məşğuliyyət vermişdi. Qazı verən səndin, əzizim, Ketrin soruşdu. O mənim əlimi tutmarladı. Mən idim. Sən nə yaxşı oğlansan. O qazdan biraz məst idi. Mən qonşu otaqda yeyəcəyəm, doktor bildirdi. Bir şey olan kimi məni çağıra bilərsiniz. Mən onun necə yediyinə baxırdım. Sonra biraz keçmiş gördüm ki, o uzanıb papiros çəkir. Vaxt keçirdi. Ketrin getdikcə daha da çox yorulurdu. Sən necə bilirsən, hər halda doğa biləcəyəmmi, soruşdu. Əlbəttə biləcəksən. Bacardıqca çalışacağam. Mən istəyirəm, o isə yenə qaçır. İndi olacaq, tez ver. Saat 2-də oradan çıxıb yeməyə getdim. Kafedə bir neçə adam var idi. Stolların üstünə qəhvə və kişvasser dolu qədəhlər qoyulmuşdu. Mən stolun arxasında oturdum. Nəyiniz var? Kelnerdən soruşdum. İkinci səhər yeməyi qurtarıb. Məgər porsiyon yeməyiniz yoxdur? Chocolate hazırlamaq olar. Kələm ilə səssiska. Chocolate və pivə verin.
Bir bakal yoxsa yarım bakal? Yarım bakal açığından. Kelner üstündə vetçin olan bir porsiya sauerkraut və şarab hopdurulmuş isti kələmin içinə qoyulmuş sassiska gətirdi. Turş kələm. Mən kələm yeyir və pivə içirdim. Lap ac idim. Mən kafenin stolları arxasında oturmuş adamlara baxırdım. Bir stolun arxasında kart oynayırdılar. Qonşu stolun arxasındakı iki kişi söhbət edir və papiros çəkirdi. Kafe tüstü dolmuşdu. Səhər yemək yediyim sink piştaxtanın arxasındaydı. 3 nəfər var idi. Qoca kişi kassanın yanında oturaraq stollara verilən bütün yeməyə və içkiyə baxan qara geyimli, kök arvad və döşlük taxmış oğlan. Mən düşünürdüm ki, görəsən bu qadının neçə uşağı var və o onları necə doğmuşdur. Çokoreyt yeyib xəstəxanaya qayıtdım. Küçə indi tərtəmizdi, zibil vedrələri yox idi. Buludlu gün idi, ancaq günəş çıxmağa çalışırdı. Mən liftlə qalxdım, liftdən çıxdım və koridor ilə ağ xalatımı qoyduğum Ketrin otağına getdim. Xalatı əynimə geydim və arxadan yaxasını sancaqladım. Güzgüyə baxaraq fikirləşdim ki, lap saqqallı şarlatan oxşayıram. Mən koridor ilə doğum otağına getdim. Qapı bağlı idi və mən qapını döydüm. Heç kəs cavab vermədi. Buna görə dəstəyi vurdum və içəri girdim. Doktor Ketrin yanında oturmuşdu. Şəfqət bacısı otağın o biri başında nə eləsə məşğul idi. Budur sizin əriniz, doktor dilləndi. Əzizim, doktor necə gözəl insandır, Ketrin çox qəribə bir səslə dedi. O mənə elə qəribə lətifə danışdı ki, lap bərk ağrı olanda isə elə elədi ki, sanki mən heç yoxam. Gözəl insandır, siz gözəl insansınız, doktor. Sən sərxoşsan, dedim. Bilirəm, Ketrin dedi, amma buna demək lazım deyil. Sonra tez verin, tez verin. O maskadan yapışdı. Tez-tez və kəsik-kəsik elə nəfəs aldı ki, respirator şaqqıldadı. Sonra o dərindən nəfəs aldı və doktor sol əlini uzatdı. Maskanı onun üzündən götürdü. Ketrin, bu lap bərkindən idi, dedi. Onun səsi çox qəribə idi. İndi daha mən ölməyəcəyəm, əzizim. Artıq ən qorxulusundan keçdim. Mən ölə bilərdim. Sən şadsan? Bir də ora qayıtma. Qayıtmaram. Bir də mən oradan qorxmuram. Mən ölməyəcəyəm, əzizim. Doktor, siz belə ağılsızlıq eləməzsiniz, dedi. Siz ölməsiz və öz əlinizi tək qoymazsınız. Yox, yox, mən ölməyəcəm. Mən ölmək istəmirəm. Ölmək ağılsızlıqdır. Bax yenə, tez verin. Bir qədər sonra doktor dedi. Mr. Henry, bir neçə dəqiqəliyə bayıra çıxın. Mən arvadınızı müayinə edəcəyəm. O işin necə getdiyinə baxmaq istəyir, Ketrin söylədi. Sonra bura qayıt. Olarmı doktor? Bəli, doktor cavab verdi. Mümkün olan kimi onu çağırtıraram. Mən doğum otağından çıxdım və koridor ilə uşaq olandan sonra Ketrin gətirəcəkləri palataya getdim. Mən stulda oturdum və otağa göz gəzdirdim. Səhər yeməyinə gedərkən aldığım qəzet cibimdə idi. Qəzeti oxumağa başladım. Bayırda artıq qaranlıq çökürdü. İşığı yandırdım ki, oxumaq mümkün olsun. Biraz sonra daha oxumadım və işığı söndürdüm. Bayırda qaranlığın necə düşdüyünə baxdım. Qəribədir. Doktor məni niyə çağırtdırmır? Bəlkə mənim oradan getməyim yaxşı oldu. Görünür, o getməyimi istəyirmiş. Saata baxdım. Əgər 10 dəqiqə kimi də gələn olmasa, bu da mütləq ora qayıdacağam. Zavallı, mənim zavallı Ketrin. Bax, bir yerdə yatmaq, gör sənə necə başa gəlir. Bax, gör tələ bağlananda nə olur. Bax, bir-birini sevməyin axırı gör necə olur. Yaxşı ki, hələ qaz var, bəs əvvəllər anesteziya olmayanda nə eləyirlər? Başlayan kimi elə bir dəyirmanın gözünə düşürsən. Ketrin hamiləlik dövrünü çox yüngül keçirdi. Bu heç o qədər də pis deyildi. Onun demək olar heç ürəyi də bulanmırdı. Laf son vaxta kimi onun heç özünü pis hiss etdiyi olmamışdı. Amma axır ki ilişdi. Cəzadan qurtulmaq olmaz, lənətə gələsin. Əgər biz lap 50 dəfə də evlənsəydik, yenə bu cür olacaqdı. Birdən o öldü. O ölməyəcək. İndi doğumdan ölmürlər. Bütün ərlər belə fikirləşirlər. Bəs birdən öldü. O ölməyəcək, sadəcə indi onun üçün çətindir. Birinci doğum həmişə uzun olur. Onun üçün ancaq çətin keçir. Sonra biz deyəcək, necə də çətin idi. Ketrin isə deyəcək, o qədər də çətin deyildi. Bəs birdən o öldü. O ölə bilməz. Bəs birdən öldü. Sənə deyirlər ki, ola bilməz. Axmaq olma. Onun üçün ancaq çətin keçir. Əziyyət çəkmək isə təbiətin qanunudur. Axı bu birinci doğumdur. Birinci doğum isə demək olar həmişə uzun çəkir. Bəs birdən o öldü. O ölə bilməz. O niyə ölməlidir? Onun ölməsi üçün nə səbəb ola bilər?
Məsələ Milan gecələrinin qeyri-qanuni məhsulu olan uşağın doğulmasındadır. Bütün qanqaralıq da ona görədir. Sonra o doğulacaq və onun qayğısına qalacaqsan. Bəlkə də onu sevməyə başlayacaqsan. Ketrinin başında heç bir təhlükə yoxdur. Bəs birdən o öldü? O ölə bilməz. Bəs birdən o öldü. Onda nə olsun, hə? Birdən o öldü. Doktor otağa girdi. Hə, necədir doktor? Heç necə. Siz nə demək istəyirsiniz? Elə dediyimi, mən indicə onu müayinə elədim. O müayinənin nəticələri barədə ətraflı danışdı. Sonra mən yenə gözlədim, amma bir şey çıxmır. Nə məsləhət görürsünüz? İki yol var, ya maşadır, amma bu zədəyə səbəb ola bilər və də qorxuludur və ya da qeysər kəsiyi. Bəs qeysər kəsiyi çox qorxuludur, birdən o öldü. Qorxusu normal doğumdan çox deyil. Bunu siz özünüz edə bilərsiniz. Bəli. Hər şeyi hazırlamaq və lazım olan personalı toplamaq üçün mənə 1 saat vaxt gərəkdir. Bəlkə də bir qədər az. Sizcə hansı yaxşıdır? Mən qeysər kəsiyini məsləhət bilərdim. Əgər o mənim arvadım olsaydı, mən qeysər kəsiyi edərdim. Bunun nə kimi nəticələr ola bilər? Heç bir, ancaq yaranın yeri qalacaq. Bəs infeksiya? Maşa qoyanda infeksiya qorxusu da çox olur. Əgər heç bir şey etmədən gözləsək necə? Gec-tez bir şey eləmək lazımdır, Madam Henry. Onsuz da çox taqətdən düşüb. Əməliyyata nə qədər tez başlamasaq, bir o qədər yaxşıdır. Mümkün qədər tez başlayın dedim. Bu saat gedib göstəriş verim. Mən doğum otağına getdim. Ketrin stolun üstündə uzanmışdı. Çox böyük görünürdü. Çox solğun və yorğun idi. Şəfqət bacısı onun yanındaydı. Razılıq verdin? Soruşdu. Hə. Onda lap yaxşı. Deməli 1 saatdan sonra hər şey keçib gedəcək. Daha mənim taqətim yoxdur əzizim. Daha dözə bilmirəm. Ver, tez ver. Kömək eləmir. İlahi, kömək eləmir. Dərindən nəfəs al. Nəfəs alıram. İlahi, daha kömək eləmir. Kömək eləmir. Başqa silindir verin. Mən şəfqət bacısına dedim. Bu təzə silindirdir. Ketrin. Mən çox ağılsızam əzizim dedi. Ancaq o doğrudan da daha kömək eləmir. O birdən ağladı. Mən elə istəyirdim ki, balacanı doğum və heç kəsə əziyyət verməyim, amma daha taqətim yoxdur. Daha dözə bilmirəm. Qazı daha kömək eləmir. Əzizim, o daha heç kömək eləmir. Qoy mən ölüm, ancaq hər şey qurtarsın. Əzizim, əzizim, elə et ki, bu qurtarsın. Bax yenə də, Ketrin sıqıra-sıqıra ağlayaraq maskanın altında nəfəs alırdı. Kömək eləmir, kömək eləmir. Bağışla məni əzizim, ağlamaq lazım deyil. Bağışla məni. Daha dözə bilmirəm. Mənim zavallım. Mən səni elə sevirəm ki, mən yenə çalışaram. Bax, indi çalışacağam. Məgər daha bir şey vermək olmaz, əgər mənə yenə bir şey versəydilər. Mən elə edərəm ki, qaz təsir göstərsin, axıra kimi vuraram. Bax, indi ver. Mən diski axıra kimi vurdum və o ağır-ağır dərindən nəfəs alanda maskanı tutan barmaqlar aralandı. Aparatı bağladım və maskanı üzündən götürdüm. O lap uzaqlardan qayıdıb gəldi. Nə yaxşıdır əzizim, sən nə qədər mehribansan. Biraz döz, axı sən qoçaqsan, yoxsa mən həmişə belə edə bilmərəm. Bu səni öldürə bilər. Mən daha qoçaq deyiləm əzizim. Mən lap üzülmüşəm. Məni üzmüşlər, mən bunu bilirəm. Hamı bu cür olur, fəqət bu dəhşətdir axı. Adamın üzünə kimi əzab verirlər. 1 saatda keçsin, hər şey düzələcək. Nə yaxşı əzizim, axı mən ölməyəcəyəm, eləmi? Yox, sənə söz verirəm ki, ölməyəcəksən. Yoxsa istəmirəm ki, ölüb səni tək qoyum, ancaq elə yorulmuşam ki, öləcəyimi hiss edirəm. Boş şeydir, amma belə hiss edir. Bəzən bilirəm ki, belə olacaq, belə olmayacaq, belə ola bilməz. Əgər birdən mən səni qoymaram, ver, tez mənə, ver mənə. Sonra yenə, ölməyəcəyəm. Mən özümə imkan vermərəm. Əlbəttə, sən ölməyəcəksən. Sən mənimlə olacaqsan, hə, ancaq baxmayacaqam. Yaxşı, amma sən getmə. Yox, mən heç sənə getmərəm. Sən nə qədər mehribansan. Bax, yenə ver. Kömək eləmir. Mən diski 3 rəqəminə kimi, sonra 4 rəqəminə kimi vurdum. İstəyirdim ki, doktor tez qayıtsın. Mən 2-dən sonra gələn rəqəmlərdən qorxurdum. Nəhayət digər bir həkim və 2 şəfqət bacısı gəldi və onlar Ketrini təkərli xərəyə qoydular və biz koridor ilə hərəkət etdik. Xərək koridor ilə bərk getdi və liftin içinə salındı. Xərəyə yer vermək üçün hamımız liftin divarlarına qasıldıq. Sonra yuxarı qalxdıq. Qapılar taybat açıldı. Xərək liftdən meydana çıxarıldı. Koridor ilə rezin şinlərin üstündə əməliyyat otağına getdi. Mən maska və qalpaq geymiş doktora tanıya bilmədim. Orada daha bir həkim və şəfqət bacıları var idi. Ketrin
Qoy mənə bir şey versinlər dedi. Qoy mənə bir şey versinlər. Doktor, rica edirəm, o qədər verin ki, təsir etsin. Doktorlardan biri onun üzünə maska ilə örtdü və mən qapıya baxdım. Orada əməliyyat otağının işıqlı balaca amfiteatrını gördüm. Şəfqət bacısı mənə, baxın, siz o qapıdan girib orada otura bilərsiniz dedi. Arakəsmənin o tərəfindən skamyalar var idi. Oradan ağ stol və lampalar görünürdü. Mən Ketrinə baxdım. Onun üzü maska ilə örtülmüşdü və indi o hərəkətsiz uzanmışdı. Xərəyi irəli apardılar. Mən döndüm və koridor ilə getdim. İki şəfqət bacısı qalereyanın qapısına doğru tələsə-tələsə gedirdi. Onlardan biri Qeysər kəsiyi dedi. Bu saat Qeysər kəsiyi edəcəyik. O biri gülümsədi. Biz lap vaxtında gəlmişik. Bax, bizimki gətirdi. Onlar qalereyaya gedən qapıdan girdilər. Bir şəfqət bacısı gəldi. O da tələsirdi. Gəlin, içəri gəlin dedi. Mən burada gözlərəm. O tələsi içəri girdi. Mən koridorda var-gəl etməyə başladım. İçəri girməyə qorxurdum. Pəncərədən baxdım. Qaranlıq idi. Fəqət pəncərədən düşən işıqda gördüm ki, yağış yağır. Koridorun başındakı otaqlardan birinə girdim və şüşə şkafdakı butulkaların etiketinə baxdım. Sonra çıxıb boş koridorda dayandım və gözlərimi əməliyyat otağının qapısına zillədim. İkinci həkim və onun ardınca şəfqət bacısı bayıra çıxdı. Yenicə dərisi soyulmuş dovşana oxşayan bir şeyi iki əlli tutan həkim koridor ilə tələsik gedərək o biri qapıya girdi. Mən onun girdiyi qapıya yanaşdım və gördüm ki, onlar təzə doğulmuş uşaqla əlləşirlər. Mənə göstərmək üçün doktor onu yuxarı qaldırdı. O uşağı ayaqlarından qaldıraraq yanına balaca bir şapalaq çəkdi. Hər şey öz qaydasındadır. Gözəl oğlandır, 5 kilo olar. Mən ona heç hiss eləmirdim. Elə bil onun mənə heç bir dəxli yox idi. Məndə atalıq hissi yoxdur. Məgər siz oğlunuzla fəxr etmirsiniz? Şəfqət bacısı soruşdu. Onlar uşağı yudurdular və nəyəsə bürüdülər. Mən balaca qara sifətqarı əl gördüm. Ancaq gözümə heç bir hərəkət dəymədi və çığırtı eşitmədim. Doktor yenə onunla əlləşməyə başladı. Onun görkəmindən təlaş duyulurdu. Yox, dedim. O az qala anasını öldürmüşdü. Yazıq uşaq, onun təqsiri yoxdur. Məgər siz oğlan istəmirdiniz? Yox, dedim. Doktor elə onunla əlləşirdi. O uşağın ayaqlarından qaldırıb yanına şapalaq çəkirdi. Mən buna baxmadım. Koridora çıxdım. İndi içəri girib baxa bilərdim. Mən qalereyaya gedən qapıdan girdim və bir neçə pillə düşdüm. Arakəsmənin qabağında oturan şəfqət bacıları işarə etdilər ki, onların yanına gəlim. Mən başımı tərpətdim. Mən öz yerimdən də lazımınca görürdüm. Mən elə zənn edirdim ki, Ketrin ölüb. O ölüyə oxşayırdı. Onun üzünün mənə görünən hissəsi boz rəngdə idi. Orada aşağıda, həkim lampanın işığında qalın dərisi pinsetlə aralanmış, geniş, uzun yaranı tikirdi. Maska geymiş o biri həkim narkoz verirdi. Maska taxmış iki şəfqət bacısı alətləri ötürürdü. Bu, inkviziyasını təsvir edən mənzərəyə oxşardı. Mən bilirdim ki, istəsəydim orada olardım və hər şeyi görərdim. Amma şad idim ki, görməmişəm. Sən nə qədər mehribansan, əzizim, bilsən hər yerim necə ağrıyır. Bəs o kimə oxşayır? O dərisi soyulmuş dovşana oxşayır. Özünü elə qırışdırıb ki, elə bir qoca kişidir. Şəfqət bacısı, yaxşısı budur gedin, dedi. Madam Henry'e danışmaq olmaz. Mən koridorda dayanaram, dedim. Get bir şey ye. Yox, mən koridorda dayanaram. Mən Ketrini öpdüm. Onun üzü çox boz və əzgin və yorğun idi. Sizi bir dəqiqə olarmı? Şəfqət bacısı müraciət etdim. O mənimlə koridora çıxdı. Qapıdan biraz uzaqlaşdım. Uşağa nə olub? Soruşdum. Məgər siz bilmirsiniz? Xeyr, o sağ deyildi. O ölü idi. Onu cana gətirə bilmədilər. Göbək bağı boğazına dolanmışdı. Deməli, o ölüdür? Bəli. Heyf. Çox gözəl, iri uşaq idi. Mən elə zənn edirdim ki, siz bilirsiniz. Yox, dedim. Siz ora madam yanına gedin. Balaca stolun qarşısındakı stulda oturdum. Şəfqət bacılarının məftilə keçirdikləri hesabatları stolun üstünə qoyulmuşdu. Pəncərədən baxdım. Qaranlıqdan və pəncərədən düşən işıq zolağını kəsən yağışdan başqa heç bir şey görmürdüm. Deyirəm axı nə olub? Uşaq ölü doğulub. Elə buna görə də doktor yorğun görünürdü. Bəs niyə oradakı otaqda olan uşaqla bu cür əlləşirdilər? Yəqin ümid edirmişlər ki, nəfəs alacaq və cana gələcəkdir. Mən dindar deyildim, amma bilirdim ki, uşağı xat suyuna çəkmək lazımdır. Bəlkə o heç bir dəfə də nəfəs almayıb. Elədir ki, var, o heç yaşamayıb, ancaq Ketrinin qarnında yaşayıb.
Mən onun orada necə tərpəndiyini tez-tez hiss edirdim. Son günlər isə yox. Bəlkə elə o vaxt boğulub. Yazıq uşaq. Heyf ki, mən özüm onun kimi boğulmamışam. Yox, heyf yox. Onda bütün bu ölümlərdən keçmək lazım gəlməzdi. İndi Ketrin öləcək. Bax, hər şey bununla qurtarır. Ölümlə. Heç bilmirsən ki, bunlar nə üçündür. Bilməyə macal tapmırsan. Sənə elə beləcə həyatın burulğanını atırlar və sənə həyatın qaydalarını söyləyirlər. Səni qəfil yaxaladıqları elə birinci dəfədə öldürürlər. Ya da Aymo kimi. Heç bir şeydən ötürü öldürürlər. Ya da Rinaldi kimi. Sifilis ilə yoluxdururlar. Fəqət gec-tez səni öldürürlər. Buna əmin ola bilərsən. Otur və gözlə. Səni də öldürəcəklər. Bir dəfə mən meşədə dincələrkən üstü qarışqa ilə dolu ağacı tonqalın üstünə qoydum. Ağac yananda qarışqalar ağacın içindən bayıra çıxdı və əvvəlcə ağacın ortasına alov olan yerə getməyə başladı. Sonra geri döndü və ağacın başına doğru qaçışdı. Ağacın başına lap çox qarışqa toplaşdı. Onlar alovun içinə tökülməyə başladı. Bəziləri canını qurtardı, ütülmüş, əzilmiş qarışqalar hara getdiyini bilmədən kənara qaçışdı. Lakin çoxları alova tərəf sürünürdü və sonra yenə geri gedirdi. Ağacın yanmayan başında toplaşırdı. Sonra bir-bir odun içinə düşürdü. Yadımdadır. O vaxt mən fikirləşdim ki, bu qiyamətə oxşayır və mənim üçün xilaskar rolunu oynamaqdan ötürü ən gözəl fürsət var. Bunun üçün mən ağacı odun içindən çıxarıb kənara atmalıydım və bu vaxt qarışqalar yerə düşə bilərdi. Lakin bunun əvəzində mən parçada qalan suyu ağacın üstünə səpələdim. Çünki ora viski tökmək və onu su ilə qarışdırmaq üçün mən bu parçı boşaltmalıydım. Ehtimal ki, yanan ağacın üstünə tökülən su buxarlanıb qarışqaları daha da yandırdı. Mən koridorda oturmuşdum və Ketrinin səyahəti barədə xəbər gözləyirdim. Şəfqət bacısı çıxmırdı. Biraz sonra mən durdum, qapıya yanaşdım, onu azca araladım və palataya baxdım. Əvvəlcə heç bir şey ayırd edə bilmədim. Çünki koridorda gür işıq yanırdı, palata isə qaranlıq idi. Sonra çarpanın yanında stulda oturan Şəfqət bacısı yastıq üstündə Ketrinin başını və döşəyağı altında yaslanmış bütün bədənini gördüm. Şəfqət bacısı barmağını dodağına apardı. Sonra qalxaraq qapıya yanaşdı. "Hə, o necədir?" soruşdum. "Pis deyil. Hər şey öz qaydasındadır." Şəfqət bacısı cavab verdi. "Gedib şam edəydiniz. Sonra isə əgər istəsəniz yenə gələrsiniz." Mən dəhliz ilə gedərək pilləkənlərdən düşdüm, xəstəxananın qapısından çıxdım və yağışın altında qaranlıq küçə ilə kafeyə getdim. Kafe çox işıqlı idi və bütün stolların arxasında adamlar oturmuşdu. Mən yer tapa bilmədim. Kelner mənə yanaşaraq yaş paltonu və şlyapanı aldım. Bir qoca kişinin oturub pivə içdiyi və axşam qəzeti oxuduğu stolun arxasındakı boş yeri mənə göstərdi. Mən oturub kelnerdən soruşdum ki, bu gün hansı hazır yemək var? Pörtülmüş dana əti, ancaq o da qurtarıb. Şam üçün nə verə bilərsiniz? Vetsina ilə qayğanaq, pendir ilə omlet ya da çokoretdə. Mən bu gün səhər çokoretdə yemişəm dedim. Doğrudur, o təsdiq etdi, doğrudur. Bu gün səhər siz çokoretdə yemisiniz. Bu orta yaşlı daz başlı kişi idi. Saçını başının daz yerinə səliqə ilə daramışdı. Onun mehriban sifəti var idi. Siz nə buyurursunuz? Vetsinalı qayğanaq yoxsa pendirli omlet? Vetsinalı qayğanaq dedim. Bir də pivə. Demi blonde? Bəli dedim. O, görürsünüz, yadımdadır, dedi. Səhər də siz demi blonde sifariş etmişdiniz. Mən vetsinalı qayğanağı yeyib pivə içdim. Vetsinalı qayğanağı dəstəli dəyirmi tavada verdilər. Altdan vetsina, üstündən isə qayğanaq qoyulmuşdu. Qayğanaq çox isti idi və ilk tikənin üstündən pivə içdim ki, ağzımı soydum. Mən ac idim və birini də sifariş verdim. Bir neçə stəkan pivə içdim. Mən heç bir şey haqqında fikirləşmirdim, ancaq qonşumun tutduğu qəzeti oxuyurdum. Orada cəbhənin ingilis sahəsinin yandırıldığından söhbət gedirdi. Qonşu hiss edəndə ki, onun qəzetini oxuyuram, o qəzeti çevirdi. Kelnerdən qəzet istəmək fikrinə düşdümsə də fikrimi cəmləyə bilmədim. Kafe isti və boğanaq idi. Stolların arxasında oturanlardan çoxu bir-birini tanıyırdı. Bir neçə stol arxasında kart oynayırdılar. Kelnerlər piştaxta və stolların arasından gedib gələrək içki paylayırdılar. İki kişi içəri girdi və özlərini yer tapa bilmədilər. Onlar mənimlə üzbəüz dayandılar. Mən yenə pivə sifariş elədim. Mən hələ gedə bilməzdim. Xəstəxanaya qayıtmaq tez idi. Mən çalışdım ki, heç bir şey fikirləşməyim və tam sakit olum. İçəri girənlər biraz dayandılar, amma heç kəs yerindən durmadı və onlar getdilər. Mən yenə pivə içdim. Qarşımda stolun üstündə bir yığın nəlbəki var idi.
Mənim də üzbəüz oturan adam çeşməyini çıxarıb fırtların içinə qoydu. Qəzeti büküb cibinə soxdu və indi əlində bir qədər likör tutaraq ətrafına baxırdı. Birdən hiss etdim ki, getməliyəm. Mən kelneri çağırdım. Hesab üzrə pulunu verdim. Paltomu geydim, şlyapamı götürdüm və küçəyə çıxdım. Yağışın altında xəstəxanaya qayıtdım. Yuxarıda koridorda Şəfqət bacısına rast gəldim. Elə indicə sizə otelə zəng etmişdim, dedi. İçimdə elə bir nəyəsə qırıldı. Nə olub? Madam Henry'nin qanaxması oldu. İçəri girə bilərəmmi? Xeyr, indi olmaz. Doktor oradadır. Bu qorxuludur. Bu çox qorxuludur. Şəfqət bacısı palataya girdi və qapının ardınca bağladı. Mən koridorda qapının ağzında oturmuşdum. İçim elə bir bomboş idi. Mən düşünmürdüm. Mən düşünə bilmirdim. Mən bilirdim ki, o öləcək və dua edirdim ki, ölməsin. Qoyma. Onu ölsün. İlahi. İlahi, qoyma onu ölsün. Sən nə buyurarsan, hamısını yerinə yetirərəm. Ancaq qoyma onu ölsün. Yox. Yox, yox, əziz Allah. Qoyma onu ölsün. Əziz Allah, qoyma onu ölsün. Yox. Yox, yox, qoyma onu ölsün. İlahi, elə et ki, o ölməsin. Mən hamısını yerinə yetirərəm. Ancaq qoyma onu ölsün. Uşağı alıb aparmağının eybi yoxdur. Ancaq qoyma onu ölsün. İlahi, əziz Allah, qoyma onu ölsün. Şəfqət bacısı qapını araladı və mənə içəri girməyə işarə etdi. Onun ardınca otağa girdim. Mən otağa girəndə Ketrinə baxmadı. Yatağa yanaşdım. Həkim o biri tərəfdən yatağın yanında durmuşdu. Ketrin mənə baxıb gülümsədi. Mən onun yatağının üzünə əyildim və ağladım. Mənim zavallım, Ketrin astadan dilləndi. Onun üzü boz idi. Hər şey yaxşıdır, Ket, dedim. Tezliklə hər şey lap yaxşı olacaq. O, tezliklə mən öləcəyəm, dedi. Sonra bir qədər susub dedi. Mən istəmirəm. Onun əlindən tutdum. Mənə toxunma, dedi. Mən onun əlini buraxdım. O gülümsündü. Mənim zavallım. Nə qədər istəyirsən toxun. Hər şey yaxşı olacaq, Ket. Mən bilirəm ki, hər şey yaxşı olacaq. Hər ehtimal üçün mən sənə məktub yazmaq istəyərdim. Amma yaza bilmədim. İstəyirsən keşişi ya da başqa bir adamı çağırtdırım? Ancaq səni, cavab verdi. Bir neçə dəqiqədən sonra isə dedi. Mən qorxmuram, amma mən istəmirəm. Həkim, sizə bu qədər danışmaq olmaz, dedi. Yaxşı, danışmaram, Ketrin cavab verdi. Bir şey istəyirsənmi, Ket? Sənə bir şey verimmi? Ketrin gülümsədi. Yox. Bir neçə dəqiqədən sonra dedi. Başqa qızla mənim kimi olmayacaqsan ki. Bizim sözlərimizi deməyəcəksən ki. Söylə. Heç vaxt. Fəqət mən istəyirəm ki, sənin qızların olsun. Onlar mənə lazım deyil. Doktor, siz lap çox danışırsınız, dedi. Mensuer Henry, çıxmalı olacaq. Birazdan yenə qayıda bilər. Siz ölməyəcəksiniz, boş sözlər danışmayın. Yaxşı, Ketrin dedi. Mən gecələr sənin yanına gələcəyəm, o dedi. O çox çətinliklə danışırdı. Doktor, xahiş edirəm, otaqdan çıxın, dedi. Ona danışmaq olmaz. Ketrin mənə göz vurdu. Onun üzü daha da bozardı. Eybi yoxdur, mən koridorda dayanaram, dedim. Ketrin, əzizim, kədərlənmə, dedi. Mən bir damcı da qorxmuram. Amma bu çox pis oyundur. Sən mənim sevimli qoçaq qızcığazımsan. Mən koridorda qapının ağzını gözləyirdim. Mən çox gözlədim. Şəfqət bacısı palatadan çıxdı və mənə yanaşdı. Madam Henry'nin halı çox pisdir, dedi. Mən ondan ötürü qorxuram. O ölüb? Yox, amma şuurunu itirib. Görünür qanaxması bir-birinin ardınca davam edirdi. Qanı saxlamaq mümkün deyildi. Mən otağa girdim və Ketrin ölənə kimi yanında durdum. O daha özünə gəlmədi və çox keçmədən hər şey qurtardı. Koridorda mən doktora müraciət etdim. Bugün bir şey etmək lazımdırmı? Xeyr, heç bir şey etmək lazım deyil. Bəlkə sizi otelə ötürüm. Xeyr, təşəkkür edirəm. Mən hələ burada qalacağam. Bilirəm, burada bir söz demək çətindir. Mən heç bir şey deyə, bəli, söylədim. Burada bir söz demək çətindir. O, gecəniz xeyri qalsın, dedi. Bəlkə mən sizi ötürəydim. Xeyr, sağ olun. Doktor, bundan artıq bir şey eləmək olmazdı, dedi. Əməliyyat göstərdi ki, mən burada danışmaq istəmirəm, dedim. Mən istərdim ki, sizi otelə qədər ötürüm. Xeyr, təşəkkür edirəm. O koridordan keçib getdi. Mən otağın qapısı yanına qayıtdım. Şəfqət bacılarından biri, indi olmaz, dedi. Olar, dedim. Yox, hələ olmaz. Gedin buradan, dedim. O da getdi. Amma mən onları çıxıb getməyə məcbur edib qapını bağlayandan və işığı yandırandan sonra başa düşdüm ki, bunu bir mənası yoxdur. Elə bir ki, heykəllə vidalaşırdım. Biraz sonra bayıra çıxdım. Pilləkənlə düşdüm və yağışın altında oteldəki otağıma getdim. Son.